Salam əziz tamaşaçılar, əziz Xural televiziyasının izləyiciləri. Xoş gördük sizi. Mən çox-çox üzr istəyirəm tamaşaçılarımızdan. Bu biz həmişə müşahidə də eləyiblər. Biz bu Skype-dan biraz çətin birləşdik texniki səbəblərə görə. Çətin birləşməyimizin də səbəbi odur ki, Skype tez-tez özündə dəyişiklik eləyir və biz təbii ki onu Skype'a girəndən girənə yeniləyirik. Başqa problemlər də vardı. O haqda danışmaq indiki məqamda yeri yoxdur. Danışacaq inşallah o məsələlər haqqında da. Son 15-20 dəqiqədə bizim studiyada gerçəkdən də fövqəladə vəziyyət hakim olub. Bir ora qaçmışıq, bir bura qaçmışıq. Bayaqları Azər Əmrahov idi deyəsən. Əziz həmvətənimiz yazır ki, elə bir zavod işlədir, texniki problemlərə görə filan. Azər bəy, bu televiziya işlətmək və canlı yayınlar eləmək zavod işlətməkdən çox çətindir. Əziz tamaşaçılar, mən artıq bir gündür, iki gündür, dünəndən də bugünə əslində hörmətli İqbal Ağazadənin sonuncu canlı yayınından bugünə bunu reklamını da eləyirəm, yəni anonsunu, estağfurullah, anonsunu eləyirəm. Qurban bəy, İqbal Ağazadə ilə müsahibədən sonra dərhal əlaqə saxladı, zəng elədi və cavab haqqının olduğunu dedi. Təbii ki, mən də onunla razılaşıram və Xuralın efirində İqbal Ağazadənin dediyi yeni təfərrüatları əslində mən belə qiymətləndirmişdim. Cavab vermə hüququndan istifadə etmək istədiyini dedi. Mən Ərək Qurban bəyə dediyim, düzdür, Qurban bəyə də tək çıxmaq istədəsində. Mən dərhal İqbal Ağazadiyə yazdım, əziz tamaşaçılar, ki, bəs Qurban bəy efirə çıxmaq istəyir, sizin dediklərinizə cavab vermək istəyir. Siz də Qurban Məmmədovla efir paylaşa bilərsinizmi? Ya bizim studiyada olun və ya evdə olun deyə. İqbal bəy dedi ki, o öz, mən Azər Freedom'da çıxış eləməyə hazıram. O niyə öz televiziya kanalında mənlə danışmaq istəmir də Xural TV-dən danışmaq istəyir. Mən də deyirəm, o sualları Qurban bəyə soracağım, elə bunu da sormuş olum. Amma əziz tamaşaçılar, mən iki gündür Azər Freedom'da gedən tartışmaları, müzakirələrin hamısını dinləyirəm. Və dünəndə 7 ay tamam olurdu bu məsələnin üzərində. Gerçəkdən də böyük bir zamandır, 7 ay bir televiziyanın, bir televiziya kanalının gündəmində bir məsələnin olması çox zor bir məsələdir. Mənim yadımdadır, biz o vaxtı Xural qəzetində Sevgililər günündə belə idik. Bütün qəzeti və bütün imkanlarımızı o məsələyə həsr eləmişdik. Allah rəhmət eləsin əziz şəhidlərimizə, İlham Allah verdiyinə fərziyəyə. Və İlham Fərizə sevgisini o minvalla da biz əbədləşdirə bildik. Və dünən çoxlu rəylər var, indi Qurban bəy də danışacaq. Mən xahiş edirəm tamaşaçılara. Burada mən İqbal bəyə hörmətli deyəndə belə reaksiyalar da xoşuma gəlmir. Yəni biz heç kimi burada blok eləməyək. Lütfən, mənim də müsahibəmə müxtəlif cür reaksiyalar verilib. Qurban bəyə təşəkkür edirəm orada. Məxsusən Validə Anaya təşəkkür edirəm, İlham bəyə təşəkkür edirəm, elə orada olanların hamısını. Onlar həqiqəti gördülər, əziz tamaşaçılar, əziz Azərbaycanlılar, burada əvvəl zeynallıq nə var ki? Hamı da gördü ki, biraz da böyütməyin, əvvəl zeynallıq usta jurnalisti qəstən elədi, vallax qəstad eləmədi. Hamı görür, canlı yayında orada var. Mən gördüm, burada çox tər-tər məsələsi var. Və ən axırda, lap axırda, 55-ci dəqiqə idi, yanılmamsa, 54-cü dəqiqə idi. İqbal bəyə dedim ki, ay İqbal bəy, burada tərtərdən çox yazırlar. Valla, bilmirəm, cavab vermək istəyirsinizmi? İqbal bəy danışdı. Danışdıqca da mən tamaşaçılarım bilir. Mən insanları danışdırıram. İnsana bura niyə gəlir? Danışmağa gəlir də. Mən niyə müdaxilə eləməliyəm? Mən niyə saxlamalıyam, qardaş? Ha, müəyyən təfərrüatlar var ki, mən onu bilməyə də bilərəm. Mən illa da orada, ay İqbal bəyə saxlayaydın, efirdən çıxardaydın. Mən bu şeylərlə razılaşmıram. Təbii ki, Qurban bəy, xoş gəlibsiz. Xoş gününüz olsun. Salam. Sizi və tamaşaçılarınızı, xalqımızı salam edirəm. Azər Freedom TV-nin təsisçisi, sahibi, aparıcısı, baş redaktoru Qurban Məmmədovdur və biz tərtər hadisələrində baş verən
məqamlardan danışacaq. Məxsusən İqbal Ağazadənin keçən canlı yayında bəzi təfərrüatları açdı. Nəcməddin Sadıxovu qoruyurlar dedi. Nizam Osmanovu qoruyurlar. Digərlərini qoruyurlar. Məsələni çarpıdırlar. Nəcməddin Sadıxovun adının meydana gəlməməsini istəyirlər. Qurban Məmmədov hardaydı onun vaxtında? Niyə onları müdafiə eləmirdi? Bu və digər suallarımız var. Buyurun Qurban bəy, söz sizdədir. Buyurun. Bir daha salam deyirəm sizi və tamaşaçıları, əsrin vətənləri, dəyərli dostlar. Xahiş edirəm, bəri başdan paylaşın, bəyənin və Xural TV abunə olun, mütləq. Çünki Xural TV peşəkar jurnalistin apardığı Azərbaycanda təhdidlərdən biridir. Buna görə də mən Əvəz bəy sizə minnətdarım, təşəkkürümü bildirirəm, bir Azərbaycan vətəndaşı kimi. Xüsusilə bir şeyi mən istəyirəm, vurğulayam. Dünən Azərfizm efirində də bu şeylə müzakirə olanda bu məsələ, mən istəyirdim ki, bəzi vətəndaşlar məsələyə, yəni jurnalist funksiyasına düzgün yanaşmırlar və yaxud da dəqiq bilmirlər ki, o niyə onu danışdırır, niyə efirə çıxardır və s. Məhz İqbal Ağazadəni dünən efirə çıxardıb, o qaydada dediyinizə görə də, Əvəz bəy, mən sizə minnətdarım. Bir peşəkar jurnalist kimi nə lazımdır onu edirsiniz, heç kəsində sizə irad bildirmək haqqı yoxdur. Jurnalist müstəntiq deyil, prokuror deyil, hakim deyil və qarşı tərəf deyil. Jurnalist aparacaq. Məndən fərqli olaraq, mənlə jurnalistəm, nə aparacaq? Mən siyasətçiyəm, televiziyanı, Azərfilm TV-nin dəfələrlə dediyim kimi siyasi məqsədlərimə çatmaq üçün alət kimi istifadə edirəm. Mən bu sualı ilə verəcəkdim, alət kimi istifadə edirəm, maraqlıdır. Bəli, yəni siyasi alətdən söhbət edirəm, istifadə edirəm silah kimi, mübarizə vasitəsi kimi. Amma Əvəz Zeynallı və başqa peşəkar jurnalistlər, onlar jurnalistlər, onların vəzifəsi sadədə olaraq sualı verib cəmiyyəti maraqlandıran məsələlərə qarşı tərəfin qonağın fikrini işıqlandırmaqdır ki, qonaq nə düşünür bu barədə? Hə, o kimin ünvanı nə deyir, nə danışır, cavab haqqı olaraq indi kimi mən qarşınızda məhəlsən vətənilər, dünən bizim haqqımızda İqbal Ağazadənin dediklərinə cavab vermək üçün, izah daha doğru aydına gətirmək üçün. Mövzumuza keçməmişdən öncə, Əvəz bəy, mən bir daha sizə dünən verilişinizdə Gəncədən olan mənim çox belə səviyyəli, hörmətli və qətiyyətli bacım Pərvanə İskəndərovanı efirə dəvət etdiyinizə görə, onun problemini işıqlandırdığınıza görə minnətdarım, çox sağ olun. Pərvanə xanıma buradan mən salam göndərirəm. Onun vəkili olmuşam və Elmar Allahverdiyevin yaramazlığını o işdə mən özüm görmüşəm, yazmışam. Hətta yaxşı olardı ki, Pərvanə xanım mənim yazdığı mərzələri təqdim edilərdi, bir boş vaxt onu verərdi efirə. Ki, nələr yazmışam mən o vaxtı, nə baş verir Gəncədə? Bütün Gəncədlərə salam deyirəm və təbrik edirəm ki, canları hələ ki, vəliflərin birindən qutarıb. Tezliyilə biz vəliflərin hamısından canımızı ötürəcəyik millət olaraq. Gəlir deyə adam, deyir ki, mən gələcəm. Deyir də, nə ola ki, deyəndə. Sonra, efirdən sonra yadıma sararsan, bir anekdot var deyərəm sənə. O deyirlər məsələsinə görə. Deməli, dostlar, və mən bura yanında Əvəz bəy, bəzi dostlar mənə zəng elədi ki, Qurban bəy, bugün İqbalı bastırmaq vaxtıdır, bastırın, neyin? Bilirsiniz də, bəzi adamlar belə şeylərdən ləzzət alırlar. Kimsə döyüşdün, vuruşdun, o da durub kəmək. Biz məsələlərin mənbəyinə getməliyik. Bir də Qurban bəy, elə sözümün arasına girməyim sözünüzün. İqbal bəy deyir ki, məni niyə efirə çağırmış? Elə çağırsın, öz efirində danışaq da. Buyurun. Deyəcəm, deyəcəm, fikir tamamlayım, deyəcəm. Mən bura bəri başdan elan edeyim ki, əzizən vətənlər İqbal Ağazadəni bastırmağa gəlməmişim. O dostlarım, əgər məndən belə bir şey gözləyirlərsə, çox böyük səhv edirlər. Mən bura İqbal Ağazadəni xilas etməyə gəlmişəm. Çünki o özünü bastırıb onsuz da. Özü də uzun müddətdən bir elə dərin bastırıb ki, mən bilmirəm, bugün onu mən o bastırdığı yerdən çıxada biləcəm, yoxsa yox. Sualınızı belə başlayayım da cavaba, niyə Azərfizmdə yox? Deyəsən, İqbal Ağazadə bir dəvə efirdə demişdi, yox, hüquqşünas dəli deyilmi? İxtisatçı. Məncə deyə bilirəm. Deməli, əsən vətənlər, dəyərli dostlar, qarşınızda olan jurnalist Əvəz Zeynallı sadəcə jurnalist deyil. O da Azərbaycanda mən bilən yeganə jurnalistdir, kəm də hüquqşünas. Mən jurnalistim, Ankara Üniversitetinin hüquq fakültəsini bitirmiş. Ayşə oğlum, yeganə deyəndə jurnalistdir ki,
rəsmi olaraq hüquqşünaslıq ixtisasına yayılanıb. Azərbaycanda beləsi yoxdur. Ona görə də indi deyəcəyim, verəcəyim cavab Əvəz bəy üçün daha aydın olacaq. Əsəm vətənlər qanunda yazılıbdır ki, kim harda təhqir eləyirsə, kim harda yalanı yayırsa, qarşı tərəfində orada, o qaydada, o formada, o vaxtda, o müddətdə cavab haqqı var. İqbal Ağazadə, Azad Freedom'da da o yalanları yaymayıb ki, mən Azad Freedom'u ona çağıram, orada o cavab çağırında, o heç, adam danışmaq istəyir Azad Freedom'da. Qurban bəy, əslində çox üzr istəyirəm. Yəni, mən birdən belə sözümüzü bölməmiş olum, amma gələndə deyirəm. Bu məsələ, buyurun, buyurun. Əslində bir televiziya kimi, məsələ, insanlar orada çıxır, hamısına hörmət edirəm, amma çox ağır getmirsinizmi bir adamın üstünə? Məsələ, konkret halda İqbal Ağazadə yenə də heç olmasa gəlir efirə çıxmaq istəyir. Yəni, mən də görürəm ki, məsələ, tutaq ki, İqbal Ağazadə bizdə danışdı, sonra siz danışırsınız. Yaxşı, cavab verdiniz. Ondan sonra çağırın da, 3 gün keçsin, 4 gün keçsin, çağırın İqbal Ağazadə öz sözünü Azər Freedom'dan desin, olmaz mı? Yolmur ki, mən Əvəz bəy, əvvələ bilirsiniz də, bir neçə dəfə çağırmışam, o qaçıb efirdən, onun belə bir şakəri var, bəlkə düşən kimi qaçır, telefonu söndürür. Elə mi, onu bilmiyorum. İki dəfə belə şey olandan sonra mən Azər Freedom ailəsinin üzvlərini hörmətsiz deyilən heç kəsi efirə dəvət eləmərəm. Bu bir mənalıdır. Bilirsiniz nətərdir, efirə gələn adam əvvəlcədən bilməlidir ki, o debata gəlir, mübahisə gəlir, hazır olmalıdır. Bu adam çıxır efirə sözün deyir, cavabı gözləmədə çıxır, qaçır. Ya zəng edir, sözün deyir, qaçır. Mən qaçan adamla Azər Freedom efirini çorlamaram. O heç bunu qoyaq qırağa. Əvvəllər onu dəvət eləmişdim, danışırdı. Və bir şeyə də istəyirəm, hamı diqqət eləsin. Xüsusilə də siz, Əvəz bəy, nəyə görə, deyirsə, çox gedirsə adamın üstünə. Qətiyyən, çox gedmir adamın üstünə. Əsəm vətənlər, biz bu araşdırmanı başladığımız gündən etibarən Azərbaycanda yeganə və birinci adam, birinci olan yeganə adam İqbal Ağazadə və onun ətrafı oldu ki, çıxıb tam əks istiqamətdə təbliğat apardılar və yalan, böhtən yaydılar cəmiyyətdə. Zərər çəkmişlər, yüzdən zərər çəkmiş. Əvəz bəy, bu dəqiqə məndə əlavə 500 zərər çəkmişin videosu var. Mən onları çatdırıb 500 zərər çəkmiş. Efirə verə bilmirəm. 500 bundan sonra. Həftədə mən birini versəm efirə, birini. 500 həftədə biz gələk bu şeyi müzakirə edək. İndi bir baxın, biz efirə çıxardan kimi bu məsələləri tez çıxdı efirə, dedi ki, Xanlar Vəliyevlə Hikmət Həsənov işgəncənin qarşısını alıb. Vacib deyil ki, o desin ki, Qurban Məmmədov yalan danışır, bəhkdən atır Hikmətə, nə bilim, Xanlara, bu zərər çəkmişlər hamısı yalan danışır. Görə adam nə deyir? Zərər çəkmiş efirdə deyir ki, Vaqif Abdullayev, mənim başıma tapan sana Hikmət dirədi. Bir başqa zərər çəkmiş deyir ki, Hikmət Həsənov oturdu, putulkuya qoyulmuş, oturdulmuş adamın çiğini hoppan düşdü ki, putulka ona üzr istəyirəm bütün millətimdən. Başa düşürsünüz? Hikmət məni belə vurdu. Biri deyir ki, Neymət Məhrəmov. Deyir, məni gətirdi Cabir Qəhrəmanı Hikmətin yanına, Hikmətin yanında vurdu məni yıxdığın ayağının altına. Bu qədər subutdan sonra, məsələn, bir başqası deyir ki, mənə apardılar, qorxmaz deyəsən də, qorxmaz, Qasımov. Düz mənə apardılar, mən sonradan Azad Fidmo şəkin görəndə bildim ki, məni yanıma o aparıldığım adam, Xanlar Vəliyevi dedi ki, bunu nəyə gətmişsin mənə yanıma, bunu aparıq, hazırlayın, gətirin. Ya Şəfad İmranov dəfələrlə ifadələr var ki, dedilər ki, aparın, döyün. Ya Hümmət Məmmədov bugün Tərtər hərbi prokuroru, özü şəxsən döyüb, Elçin Əliyev hərbi prokuror müstəndiqi şəxsən döyüb və döyməni təşkil edir. Bu da bütün bunlar hamısı hərbi prokurorluğun rəhbərliyi altında baş verir, Xanlar Vəliyevin. Və Xanlar Vəliyev özü də, Şəfahat İmranov özü də daim orada olurlar. Bunu da deyən ifadələr, zərər çəkmişlər var, işləri görənlər var. Bu qədər subutdan sonra İqbal Ağazadə çıxıb deyir ki, bu işləndərin qarşısını alan Xanlar Vəliyev olub. Ona da ilk dəfə bu barədə məlumatı verən kim olub? Hikmət Həsənov. Mədət Quliyevə deyib, bəl-bəl. Bir baxın, yecan adamdır. Partiya sədri kimi də, vətəndaş kimi də, özdə nə tər deyir, mən fikirləşdim ki, ola bilsin ki, öz deyirik, sizlə danışan deyirik ki, biz araşdırma nəticəsində aldığımız məlumatlara görə, mən fikirləşdim ki, ola bilər ki, indi bu zərəsəymişlər görəndən sonra başa düşər ki, ona verilən məlumatlar səhvdir, yanlışdır,
nə bilim, araşdırmasının kimisi səhv eləyiblər, buna məlumat veriblər. Biz istəyək xalqdan ki, cəmat bağışlayın da bir səhv olub dindi. Mən alladıblar, yalan danışmışam, bağışlayın. Normal adam, tərbiyəli adam belə deməlidir. Səhv eləmişəm, söz istəyirəm. Dünənki sizin efirdə nə desə yaxşıdır? Tek kimsə hesab edir ki, mənim siyasi mövqeyim dəyişə bilərlər tərtərindən bağlı. Bunu görməyəcəklər. Heç kəsə İqbal Ağazadənin mövqeyi maraqlı deyil ki, o dəyişsin, dəyişməsin. İnanın mənə. İqbal Ağazadə haqqında biz niyə tez-tez efirlərdə bunu veririk, yada salırıq? Çünki İqbal Ağazadə özü və ətrafı diyanmadan bu işin əleyhinə yalan və böhtən yayırlar. Bilirsiniz, da çıxdılar efirə, mən deyirlər ki, qurban Rusiyanın başasıdır, qurban kişidir. Demək, şəhət qızından istifadə edir, su istifadə edir, tam elə qulamidən. Verib qızı qabağa, qız çıxır efirdə məni sövü təhqir edir. Sonra da başlayır, harasal mı başlayır? Aa, bu şəhət qızıdır, şəhət qızını niyə belə təhqir edirlər? Halbuki heç təhqir eləmirik. Şəhət qızı çıxıb şəhidin qanını batıranda, işgəncə görən qanını batıranda adekvat cavab alacaq da o. Bəs əri öldürülən də şəhid ailəsidir axı. Oğlu öldürülən valide xanım da şəhid anasıdır. Yəni, İqbal Ağazadənin hərəkətləri, sonra onun başqa bir Elman adlı bir tərəfdarı var, çıxdı mənimlə, kişi söhdü bir haberlədi. Mən bir söz demirəm. Ola bilər belə şeylər indi. Lelin demiş, yəni adamın argumenti qutaranda söhüşə getir, təhqirə keçir. Əvəz bəy, ona görə biz tez-tez xatırladırıq, amma ən vacibi niyə xatırladıram? Bundan sonra Əvəz bəyin haqqında mənim milli maraqlarıma zid bir hərəkətin görürsəm, onu da hər gün xalqa xatırlayacağım. Niyə? Çünki bizim xalqımızın yaddaşı qısırdır. Unutkan xalqıq. Mən İqbal Ağazadənlə İlham İsmailin bu xalqa xəyanətini, yalan və böhtanını heç vaxt yaddan çıxmağa qoymayacaq. Qurban bəy, bu İlham İsmailla mən bu haqda danışdım bəzi məsələləri. İndi İqbal bəydən dediniz, Elman Abbasovdan, Tamilla Qulamidən. Mən elə o dostların hamısına burada müraciət edirəm ki, həm cavab haqqı yaranır, həm də elə canlı yayında mən sizi tanıyıram, adınız telefonumda var, telefona da qoşula bilərsiniz. Və bir də sizdən bir xahiş edeyim ki, bu xəyanət biraz ağır deyilmi? Yəni, bunlar İlham İsmail. Məsələn, İlham İsmail deyil, mən heç bir şey deməmişəm. Yəni, bizdə də danışdı, mən də onu verdim. Yəni, bu ritorika ilə biz tərtər hadisələrinə yaxşılıq mı edirik, Qurban bəy? Yoxsa onun çözülməsini daha zora soxmuruq ki? Gördünüz, mən dedim, xalqı xəyanətdir. Mən demədim, dövlətə xəyanətdir. Dövlətə xəyanət ifadəsi hüquqi termindir. Cinayət, yəni, törədibsə. Xalqı xəyanət. Bilirsiniz də, bu məzazi işlədilən bir sözdür. Ədəbi bir sözdür ki, sən xalqa xəyanət. Misal üçün, Əvəz Zeynallı peşəkar jurnalist kimi yaxşı məqalə yazmırsa, o xalqa xəyanət edir. Niyə? Çünki Allahın ona verdiyi istedaddan istifadə eləmir. Gedir, qoşulub kimlərəsə araqışma ilə məşğuldur. Misal üçün deyirəm, alkoholizmə məşğuldur. Gedib, aysa o. Yəni, bu mənədə mən deyirəm. Yoxsa dövlətə xəyanət məsələsi gələcəkdə inşallah məhkəmə qaydasında yəqin ki, sübut olunacaqdır. İndi onu da mən əsaslandıracaq. Amma dünən İqbal Ağazadə öz çıxışında müəyyən belə məlumatlar verdi mənim haqqımda, Azər Əsəymişlərin haqqında. Mən sizə suallara aydınlıq gətirirəm. Bilməm, mən mi deyim, özünüz deyin də, bir-bir cavab verirsiniz sonuçta. Məsələ, OMON'da haradaydı, niyə heç bir OMON'çunu müdafiə eləmədim? Buyurun, buyurun. Deyəcəm. Deməli, əlsən vətənlər, mən əvvələ verilişdən qabaq, Əvəz bəydən xaş elədim ki, İqbal Ağazadənin o çıxışının həmin hissəsini, biz tərtərlə, bizlə bağlı dediyi hissəsini, o 7-10 dəqiqədir, onu ayrıcana əvvəlsə təqdim edəsin ki, bugün yeni qoşulurlar bizim tamaşaçılar olsun, bilməsin də ki, söhbət nədən gedir. Çox təəssüf ki, Əvəz Zeynallı gilin texniki imkanı olmadı bunu eləməyə. Bunu niyə xüsusi vurgulamaq istəyirəm? Onu siz də paylaşıbsınız, mən də paylaşacağım. Yəni, o da təxminən də tamaşaçılarımız bilir, Qurban bəy, yəni. Buyurun, buyurun. Yox, mən başqa şey demək istəyirəm. Siz təsəvvə edin ki, uzun illər Azərbaycan jurnalistikasında külünç vuran bir adamın Azərbaycan televiziyasında öz dəsti xətti olan Xural TV, Qaynar Qazan və s. projelərin müəllifi olan Əvəz Zeynalının bugün iqtisadi, maliyyə imkanı görün nə vəziyyətdədir ki, özü üçün müasir standartlara uyğun studiya qura bilmir, işçi saxlayə bilmir. Bu bir millətin faciəsidir. Ona görə mən sizdən xahiş edirəm. Əvvəz Zeynallının Xural TV-sinə yardım edin. Əgər siz ana dilinizdə, Azərbaycan dilində verilişlərin olmasını istəyirsinizsə, övladlarınızın gələcəkdə ana dilində
normal danışmasını istəyirsinizsə, ana dilini unutmamasını istəyirsinizsə, Azərbaycanda bəyəndiyiniz jurnalistlərə, televizyonlara kömək eləyin mütləq. İstəyirsiniz rəsm eləyin, istəyirsiniz şəxsən çağırın, görüşün verin, pul verin, mütləq yardım edin ki, bu adamlar normal studiya qursunlar. Yoxsa bu günləri məsələn studiya normal olsaydı, xaricdəki kimi. Danışa-danışa materiallara verərdik, xalq bilərdi ki, komple nə baş verir. İnşallah, inşallah yəqin ona da hazır olacaq. Əsas odur ki, mən bir dənə sizə dedim, indi demək istəmirəm, sonra deyəcəm. Bayaq sizə dedim, mən elə çaşdım, elə yəni daraldım ki, dedim əşi, heç olmasa səsi gəlsin, heç olmasa səsinlə. Çünki tamaşaçılar gözləyir, baxıram orada bizi çoxlu adam gözləyirdi. Hətta bir adam çox səmimi bir şəkildə yazmışdı ki, Əvəz bəy, sizi heç efirdən əvvəl belə gözləyən olubmu, hansısa bir efirdən əvvəl? Olub, elə İqbal Ağazadə ilə Qurban bəyin efirində 500-dən çox adam gözləyirdi, indi də 550-dən çox adam gözləyirdi. Bu da millətimizin diqqətidir. Da. Millət bilir ki, burada boş danışılmayacaq. Hamıya təşəkkür edirəm, hər kəsin qarşısında da təzim edirəm, var olun. Buyurun Qurban bəy, davam edin. Mən tamaşaçılardan xahiş edirəm, bəyənmə yaddan çıxmasını mütləq paylaşım edin, çox xahiş edirəm. Paylayın ki, bu paylaşın ki, daha çox insan bugün deyəcəklərimizi eşitsin. Mən əvvəla dünən Əvəz bəyə zəng eləyəndə dedim, mənim cavab haqqım var. Sonra Əvəz bəy dedi ki, elə onda İqbara da dəvət edeyim. Dedim, mən etiraz eləmirəm, buyursun, mən hazıram. İqbal Ağazədə burada müraciət edirəm. Dərhal qoşulsun efirə. Skype vasitəsilə qoşulsun efirə. Müəyyən suallar var, onu aydınlıq gətirmək lazımdır. Sözü deyib qaşımaq kişiyə yaraşan hərəkət deyil. Bax, bu sözü deyirəm, hamı eşitsin. İqbara da aiddir bu söz, Əvəz bəyə də aiddir bu söz, mənə də aiddir, hamınıza aiddir. Kişi ağzından çıxan sözün arxasında durmalıdır. Sözü dedinsə, durmasının arxasında. Sübut eləməlisən. Deməli, keçək, başlayaq Amunla. Ki, Amun hadisələri vaxtı harda olmuşsan. Görünür ki, İqbal Ağazadə bu Eldar Mahmudov işdən çıxarılandan sonra sahibsiz qalıb, amma köhnə KGB metodları ilə danışmağı yaddan çıxartmayıbdır. Bu əsr mətənlər, siz bu sualı eşidəndə İqbal Ağazadə ya məndən ki, Amun hadisə zamanı hardaydı o? Siz nə fikirləşiniz bu sualın özü hansı informasiyanı çatdırır sizə? Mütləq mənfi informasiya, güya ki, nəsə Qurban Məmmədov bir yanlış bir yolda olubdur. Ya bunu indi Ağazada bilir və yayır burada. Əvvəla bir şey deyim ki, Əvəz bəy siz də bilərsiniz, İqbal Ağazadə mən siyasətlə məşhur olanda bəlkə də qətdəndən qəndə uğurluyurdu. O hələ başa düşmür ki, onun işlətdiyi metodlar köynəmiş metodlardır. Deməli, Amon hadisələri zamanı harda olmuşsan sualın cavabını mən Qurban Məmmədov olaraq özüm Azərfilm TV-də 50 dəfə deyirmişəm. Oradan eşidib onu ki, öz aləmində yeni bir informasiya kimi sizə çatdırmaq istəyir. Necə ki, onu ciddi bir adam qəbul eləyib, qəbuluna gedən Nasir Əli, bu həbsdə olan bu işgəncə nəticəsində 200-dən qoyulub adamlar həbs olunub, bu uzun müddət həbsdədir. O bizdə də gəlib danışıb. Ay, sağ olun. Bəli, bəli, Nasir bəy, əzizən vətəllə, Nasir Əli gedibdir İqbal Hazadənin yanına. Oğlunun sənətləri ona izah eləməyə çalışıb ki, sən yanlış yoldasan, bu işlərin hamısı qanunsuz aparılıbdır, xanlar eləyib bunu, hikmət eləyibdir. Bax, budur, mənim oğlumu 2011-ci ildə bir dəfə dindiriblər, o vaxt nəsə hadisə baş verib. Heç bir şey olmayıb deyə buraxıblar, saxlamayıblar. Sonra ikinci dəfə 2017-ci ilin oktyabrında onu dindiriblər. Yenə buraxıblar, kim dindirib? MTN, DTK. Üçüncü dəfə hərbi prokuror onu həbs edib. Bunun Nasir bəyin özünün dediyi bir ifadəni bir baxın, adamın özünə qarşı istifadə edib, çıxıb efirə, dünən nə dedi? Əvəz bəy dedi ki, həbs olunanların əvvəl dedi hamısı. Bəli, bəli, sonra dedi bir hissəsi. Hatırlayırsınızmı? 2011-ci ildə ifadə verir, bəli. Sonra dedi, yox, dedi, mütləq əksəriyyəti, mən yazmışam hamısını. Sərt desəm, deyin, sərt deyirsiniz, verişiniz də aparmışsınız. Əvvəl dedi hamısı, fikir verin, sonra dedi, mütləq əksəriyyəti, biraz keçib, 2-3 dəqiqə yenə deyil, hamısı ifadə veriblər, özdə nə ifadə veriblər? Erməniyə işləmələri barədə. Düzdür, yoxsa Əvəz bəy, yanlışdır. Düzmü deyirəm mən? Eşidirsiniz, əsən vətənlər. Əvəz bəy də, Allaha şükür, şahidimizdir, deyə yalancı şahidi yanında olar.
o yarımızdadır. Niyə? Çünki o aparıb müsahibəni. İndi soruşuram. İqbal Qazadə, sözü dedinsə, bunu sübut eləmək vəzifəsi sənin çiynindədir. Əgər sən çıxıb dediyini sübut edə bilməsən, nədir sübut etməli olduğun şey? 2011-2012-ci ildə güya olan adamlar ifadə veriblər ki, biz erməni işləmişik. Eyni ifadələrdə indi cinayətçinin içində. Bəli, bəli, bəli. Əgər sən bunu sübut eləsən, deməli sən ləyaqətli adamsan, kişi adamsan. Yox, bunu sübut edə bilməsən, bunun tərsi olacaq. Mən istəmirəm, deyəm burada. Qurban bəhə, mümkün qədər. Bildim, Xural TV-nin, deyəm, narahat olmuyum. Xural TV-nin tamaşasılarını hürmət edilmək istəmirəm. Kişi gərək dediyini sübut edə. Məsələ nədir, dostlar? Niyə o sözü deyir, İqbal Ağazadə? O sual niyə belə ki, amının vaxtı haradaydın? Haradaydınız, Qurban bəhə? Mən əslində sən... Azər Firdim də mən, əzizən vətənilər, heydərizmi ifşa eləyəndə, heydərizmin mahiyyətini xalqıma çatdıranda, o heydərizmi ki, ona İqbal Ağazadə xidmət eləyibdir. O gündə, bu gündə xidmətdədir İqbal Ağazadə. Qulluq eləyib, mandat alıb, deputatda iş görüb onlar. Sizin də hökumətlərimiz pis olmayıb zaman-zaman. Qətiyyən, heç bir vaxt mənim bu, Əvəz bəy, bax, dediyiniz sübut eləyəcəksiniz indi. Heç zaman mənim münasibətim bu hökumətlə yaxşı olmuyor. Qətiyyən. Bu dövlətdən mən qol çəkib, əməkli belə almamışam. Mən özüm hüquqlarımı qorumağa bacaran kişiyəm. Ola bilər, hökumətin sənə elədiyini mənə elə bilməyiblər. Amma görsən, sənin nəsə mənə tutdular, öhdən atdılar, üzüm adam qoydular. Bəli, söhbət nədən gedir? 1995-ci ilin mart ayının 18-də Milli Demokratiya İnstitutunun əzizən vətənilər dəvəti ilə, mən də daxil olmaqla 23 partiya nümayəndəsi Ələsən oldu o vaxtı mən deməli, o qrupda görmüşdəm, getmişdi, vilayət Quliyyətdə bizdən getmişdi o qrupda. 23 deyəsən partiyadan adamlar getmişdi. Biz ayın 18-də yola çıxacaqdıq. Mən ayın 17-si gecə getmişəm Akif Muradverdi ifadədə İşlər İdarəsi. Bəli, Akif Muradverdi. Zəng eləmişəm ona, demişəm ki, Akif müəllim, mən sabah gedəcəyəm Amerikaya, xarş edəm Qarabağdan bağlı təşviqat materialları mənə lazımdır. Gəlib, sizdə nə var? İşlər İdarəsidir. Bunların işi budur. Bu, Prezident Aparatının İşlər İdarəsi bu işlə məsul olmalıdır. Dedi ki, onda axşam gələrsə danışarıq. Mən həmin günü getmişəm Akif Muradverdiyevin qəbuluna. Orada oturanda Əli İnsanov da Şükürlərin azadda çıxıbdı. O da haradasa gəldi çıxdı ora, o da nazir idi. Nəsə söhbət elədi, mən dedim, sabah gedirəm Amerikaya, mənə Qarabağdan bağlı təşviqat materialları lazımdır. 5-10 də bilə proşura verdi, nə idi? Gördüm ki, Azərbaycan hakimiyyəti belə şeylərə hazır deyil. Mən özüm getdim sonra, əvvəldən da almışdım mən, Armiyansva kitabı var, Salih. Çox da qiymətli kitabı var. Bəli. O kitabdan aldım bir 80 kiloluq, özümdən apardım Amerikaya, Washington Post, New York Times, hara getdik, qayladım kitabxanlara. Həmin gecə mən qulağımın bir şey şahid olduğunu söhbətin və məhz əzizən vətənilər, mən bunu özüm efirdə, Azər Firdimə demişəm xalqa, Heydərizmin, Heydər Əliyevin mübarizə metodlarını sizə izah eləmək üçün ki, həmin gecə nə baş verir? AMU-nun nümayəndələrini dəvət ediblər 4 nəfəri prezident aparatına danışıqlar üçün. Burada başlarına qatırlar, vaxt gedir və 2-3 saatlik görüşdən sonra bunlar da mən deyişdirəm, amma bəzi şeylər bunların söhbətindən Əli İnsanovla Akif Muradverdiyevin söhbətlərindən, orada başqa deyirsən, o hadisələr dövründür, həmə o Rövşən Cavadov dövründür, bəli. Bəli, Rövşən, rəhmətli Rövşən Cavadov, amma onunla bir yerdə, o 8 kilometrdə iqamətgahlarında oturmuş gözləyirdilər. Danışıqın nəticəsi necə olacaq? Deməli, mən başa düşdüm ki, tapşırıq verirlər ki, danışıqı uzadın. 2-3 saatdən sonra fasilə verirlər görüşdə və nümayəndələrə
İlham Heydər Əliyevin adından belə bir vəd verirlər ki, hə, danışdıq, razılaşdıq, deməli, Rövşən Cavadov qoyuruq Daxişlər Naziri, Mahir Cavadov qoyuruq baş prokuror. Siz o danışıqların şahidi olmuşsunuz, çox maraqlı bir detaldır. Yox, danışıqların şahidi olmamışam. Danışıqlar haqqında söhbətin şahidi olmuşam. Bəli, bəli. İfadələr düz seçək ki, sonra əleyhimizə istifadə olunmasın. Bunu mən Azərfirdimdə danışmışam, mən bir neçə dəfə. Niyə bunu belə eləyirlər? Və hesab edirəm ki, Heydər Əliyevin o metodlarını biz öyrənməmişik, yaxşı mənimsəməmişik. Əslində baxsanız, bu metodu düşmənə qarşı eləyərlər, öz xalqına qarşı yox. Amma mənim gördüyüm metod buydu. Nə baş verdi? Görüş fasilə verilir, çıxırlar oradan deməli, bunu sorular mən bilmişəm. Çünki mən orada oturdum bir yarım saat gördüm, alıma çıxdım, getdim mən işim dalınca. Nümayəndələr oradan çıxırlar, zəng eləyirlər Rövşən Cavadova, amonçulara ki, təbrik edirik, hər şey hazırdır, sabah bizim komandir olur, Daxışlar Nazir. Əgər xatırlayırsınızsa, indi texniki yerində bir imkanı yoxdur əvvəzbən, yoxsa mən o kadrlarsa, bu hamısını təqdim edə bilərdim. Mən Azərfirdimdə belə bir sual verirəm ki, qardaşlar, dostlar, bu xəbəri alandan sonra əli tətkikdə olan əskərin, amonçunun halı necə olar? Ki, komandirimiz olur Daxışlar Naziri, qardaşı da baş bırakır, Mahir Cavadov. Burada Namahi bəndim də salamlayıram. O da burada ağır xəstədir, vətənə qayıtmaq istəyir. İşdim ki, o Xuraltıviyyə çıxmaq istəyir. Elə, mən də buradan siz dediniz, mən də Mahir Cavadovu, əgər sözü varsa, təbii ki, mən Xurala dəvət edirəm. Mənə o gün dedilər ki, axtarılmış məni. Mən dəvət edirəm, gəlsin sözlərini desin. Burada mən elə yeri gəlmişkən İlham Əliyevə müraciət etmək istəyirəm Mahir Cavadovla bağlı. Biz düşmən də olsa, düşmənin də bir kişiliyə ehtiyacı var. Mən istədim ki, İlham Əliyev Mahir Cavadovun Azərbaycana qayıtmasına şərait yaratsın. Məncə Mahir Cavadov müraciət edib. Səhhəti. Bəli, ağır vəziyyətdədir, vətənə dönmək istəyir. Bugünə qədər nə olub, olubdur, amma biz Azərbaycan vətəndaşı, Azərbaycan kişisi belə bir məqamda adam öz vətənində ölmək istəyir. Tovik Qasımov kimi qəribçilikdə bastırılmaq, dəfn olmaq istəmir. İlham Əliyevdən xahiş edirəm ki, Mahir Cavadovun Azərbaycana qayıdışına şərait yaratsın. Təşəkkürlər. Dostlar, deməli bu məlumatı ötürdülər Amona. Amonda artıq nə başlayır? Eş, işrət, yemək, içmək. Amma danışığı davam elətdirirlər. Orada yeyib içmək getdiyi müddətdə Naxçıvandan hardansa, indi bəziləri deyilə PKK-nın qüvvələrini gətiriblər, bəziləri deyilə xüsusi nə bilin, bunların özlərinin Naxçıvanda bəslədiyi hərbi istələri var imiş, 400 nəfər gətirirlər təyyarə ilə, uçaqla Bakıya, səhər saat 4-də 5-ə işləmiş, hücum elədirlər, 120-dən çox amonçunu öldürdülər. Mən onda İqbar Qazadə, Amerikadaydım, Vaşinqtonda. Və burada mən amonçulara müraciət edirəm, xahiş edirəm. Amonçuların hüquqlarını kim müdafiə edib? Onlar hara yığışırdılar? Amonçu analarının ictimai birliyini kim yaratmışdı? Onlar hansı partiyanın qərargahında yığışırdılar? Zəng edib desin. Belə başa düşdüm və onlar da ADP-nin qərargahında yığışır, eləmi? Hürriyyət qəzetinin redaksiyasında. Onlar ora yığışmışdılar, yığışmırdılar. Onları ora biz yığırdıq. Amonla da bağlı elə İqbal Ağazadə mövzunu açıbsa mən bunu deyim. Əslən, vətənlər, o hadisələr vaxtı bu tarixi haqq bilməlidir. Əbəz bəy, vaxtımız nə qədərdir bizim bugün efirdə? Bizim vaxtımız əsas məsələlər vaxt qalmaz. Yəni, bir saat, saat yarım ola bilər. Buyurun. Fikir verin. O zaman əslən, vətənlər, rəhmətli Rövşən Cavadovun nümayəndələri bütün partiyalarına görüş getirirdilər. Bizdə dəqiq məlumat var idi ki, bəzi partiyalar, daha doğrusu bir çox partiyalar, müxalifət partiyaları, Rövşən Cavadova vəd verirdilər ki, siz qalxın, bizə dəstək verəcəyik, nəmin xalqsa dəstək verəcək, Amerika belə dəstək verəcək. Bizə görüşə gələndə Sərdar Cadaloğlu ilə görüş oldu, mən də orada olmuşam. Təbii ki, bizim partiyanın rəhbəri kimi Sərdar bəy danışıq aparırdı. Sərdar bəy konkret olaraq izah elədi ki, yanlış yoldasız, səhv yoldasız, sizi alladırlar, sizə ki, dəstək verməyəcək və sizi o məhv edəcəklər.
gedin təzir silahları qoyun yerə, gözləməyin ki, sizi hökumət gəlsin oradan əsir götürsün. Özünüz ağ bayraq qaldırın, silahsız çıxın eşiyə və özünüz gedin girin polis organlarına. Bunu Sərdar Bey deyib, eləmi? Sərdar Cəlaloğlu. Bəli, bəli, ölməyib ki, bu dəqiqə zəng eləyib, əvvəl bəy, Sərdar Cəlaloğlu soruşa bilərsiniz ki. Söhbətlərin birində Sərdar Bey'in o söhbəti edəyək. Mən onu bilərsiniz ki, 2007-ci ildən Sərdar Cəlaloğlu'na böyük qardaşımdır, ata vəzi qardaşımdır, başı üstə yeri var. Siyasi mövqeyimizə görə hətta biz danışmırıq. Bir dəqiqə zəng edib dediyimi yoxlaya bilərsiniz ki, belə bir şey olmayıbdır. Deməli, bizim amonsularla ilk o hadisələrdə mövqeyimiz beləncə olubdur. Hadisədən sonra da mən Amerikadan qayıtmışam, aprel ayının, demə martın 18-də getmişik. Mənim dəqiq yadımdadır ki, aprel ayının ikisi mənim ay günüm Amerikada olubdur. 4-5-i qayıtmışıq Amerikadan. Qaydandan sonra dərhal AMON-a qarşı olan hadisələri qınamışıq, bəyanat vermişik. AMONçular Hüquqları Müdafiə Komitəsi yaratmışıq. Biz yaratmışıq. ADP-nin rəhbərliyi, mən Qurban Məmmədovla iştirak eləmişəm. AMON anılarını dəvət eləmişik tez-tez bizim qərargaha ki, onların hüquqlarını qoruyaq və axirə qədər də AMONçuların hüquqlarını qorumuşam. Onların haqqında danışmışam, İqbal Azad özü bilər o harada olubdur, bu sualı özü cavab verər. Amma AMONSULA gözəl bilirlər ki, mən kiməm və kimlə nə əlaqələrim var, bu gündə əlaqələrim davam edir. Hesab edirəm ki, günlərin bir günü o əlaqələri də açılar, xalq bilər ki, Qurban Məmmədli kimdir AMONSULAR üçün, nə eləmişəm. O ki, qaldı sual verməyə, mən üzr istəyirəm hamınızdan, bu sualı mən İqbal Azadə məcbur edim, mən bu sualı verəm. İqbal Ağızadə niyə özünü belə aparır son vaxtlar 2003-cü ildən sonra? Yaxşı olar ki, bu sualı da o cavab versin ki, 2003-cü ildə həbs olunanda o ümumi hamama aparılmışda saat 7-dən sonra axşam. Orada nə baş verib? Və nəyə görə orada baş verin hadisədən sonra bədvaxt bu günə düşübdür? O sualı özü aydınlıq gətirər. Bu sualı da mən cavab gözləyirəm İqbal Ağızadədən. Oldu mu? Eşidir, yəqin özü də qatıla bilər. Yəni, OMON məsələsinə siz cavab verdinizdə, OMON hadisələrindən sonra müdafiə edibsiniz, hüquqlarını müdafiə edibsiniz. Bəli. Amonla bağlı nə suallar mən hazırlayıb? Maraqlı idi. Yəni, siz deyirsiniz, müdafiə komitələri yaratmışıq, insanların hamısını dəvət eləmişik, mən müdafiə eləmişəm. Mənə də maraqlıdır, çünki İqbal bəy harada olub dedi, mən elə bildim ki, siz o müdafiələrdə olmayıb. Sətdə mənə bax, burada bir sual da hazırlamışam ki, heç OMON-cu müdafiə etmişsinizmi? OMON hadisələrində harada idiniz? Deməli, mən, buyurun, cavab verdiniz zaten. Mən dedim axı ki, Eldar Mahmudov işdən çıxarılandan sonra İqbal Ağızada sahibsiz qalıb, amma köhünə təqibə metodlarını mənimsəyibdir. O elə başa çıxır ki, belə sual verməklə mənim haqqımda mənfirə yaradır ictimaiyyətdə. Ancaq mənim həyatım, bir dəqiqə icazə verin, əgər danışmaq istə gəlsin, üzvə danışaq. Qurban bəy, bircə deyək, İqbal Ağızadəni dinləyəkmi? O danışır, icazə verin, mən onun dediklərini aydın gətirəm. Tamam, onda İqbal bəy gözləsin efirdə, buyurun. Gözləsin, dediklərini mən izah edeyim sonra. Tərtər hadisələrinə gəlməmişdən, icazə verin İqbal bəy, dinləyək sonra, lütfən. İqbal bəy, buyurun. Buyurun, İqbal bəy, axşamınız. Mən eşitmirəm, amma elə ki, mən də eşitdim. Səsi azaldım. İqbal bəy, buyurun. Qurban bəy, siz azaldın səsi onda, yoxsa mən mi? İqbal bəy, səsini azaldın. Axşamınız xeyir bəy, buyurun. Əvvəla o qurbana demək istəyirəm ki, qurban, sahib olan ömrü boyu sən olmuşsan, mənim ömrü boyu sahibim özüm olmuşam. Sahibli it olar. Əgər sən hesab edirsən ki, adamın... Mən eşitmirəm, əvəz mi? Necə olsun, bircə dəqiqə qurban bəy necə dinləsin? Başqa kimsədir. Siz eşitmirsiniz, bircə dəqiqə İqbal bəy. Qurban bəy eşitmirsiniz, siz? Yox, yaxşı işlə bilmirəm, elə uğultu gəlir. Ekstremal vəziyyətlərdə eşitmir, bəy isə dedim də yanıldım. İndi bilmirəm, necə edək? Bir bu tərəfə baxın görək, Qurban bəyin eşitməsi üçün. Hə, buyurun. Buyurun, İqbal bəy. AMON-a
hadiselerinden. Sual veririm konkret. Nefeti Akif Murat Verdiyev'in yanında olup babasıydı Akif Murat Verdiyev onun. 1993 yılında İshak Enver hapsolunanda İshak Enver'in otağında biz Tofik Katımov, ben Niyazi İbrahimli, Serdar Celaloğlu, Kurban Mehmetov olmuşuz. Onda bildiripler ki Tofik Katımov rahmetli bildirip ki hakimiyetle görüşmek lazımdı. Deyipler ki hakimiyetle her gün görüşen kurbandı. Yedik. Görüşün ise Gönder'in azad olunmasıyla bağlı. Ona göre Akif Murat Verdiyev'i hatırladım ki kurbanın babasıydı, bilirdim onu, çok yakışı bilirdim. Hürriyet gazetinin maliyetini de kimin verdiğini de çok güzel bilirdik. Uzaklara kaçmadı, her insan onu verirdi ve bunu da bilirdik. Nazır olan da. Eşiteksiz mi kurbanın? Evet be. Günaydın gazetesi evet maliyetini daha adam verirdiler. Berber kurban. Evet be. Evet be. Fikirdeydi. Yok, şeyden belirlendi ya. Kesen defa çok iyi görüşü çorlanıyor ya. 17 Mart adı. Ben evvela o dediğini işte bilmiyorum. Bakın şimdi ne danışır o. Sassı karma karışık geldi. Kimsi de izazı verin. Ben danışım karım. O gelsin çıksın Skype'den. Yok, siz ben danışacağım. Subutlar takdim. İkbal Bey. Aha. Oldu. Kulak açsın. Kurban Bey değil, ben eşitmiyorum. Ona göre. Bayram eliyirdin. Rövşen Cemal'da 17 Mart'ta ölmüştü. Olmadı ki bu. Bu kadar da evvel be. Kaç ebon saklayın. İkbal Bey. Verişimiz kurulmaz. Kaç ebon dinleyin. Değil, eşitebilmirem. Kurban Bey. Hem de. Sonra kulak açsın. Efire kulak açsın. Yok. Gel böyle. Ben de kulak açsın. Kaç ebon. İlatlar benim de hakkım var. Danışma kaç ebon. 17 Mart günü. Siz gelin stüdyomuza. Başkalarıyla bir yerde Rövşen Cemal'da onu ölümün bayramı eliyordular. Aparatı da ona göre gitmişti. Materyal almaya yok. Kimin niye kadar muhalefet mayandası harici yerine gelip prezident aparatından materyal alır. Tamam. Evet, tamam. Kurban Bey. Kurban Bey. İkbal Bey de danışır. Saklayabilirim. Siz de. Ya kardeş olmadı ki böyle böyle şeyler ölemezler. Kesen defa da benim sesimi kestiniz, materyalleri vermediniz. Bu yaşlar için değil. İkbal Bey lütfen. Lütfen. Kur, Kurban Bey danışsın, sonra biz bunu ayrı sohbet edelim. Yok ha, ben size demiştim daha. Bura, ben size demiştim ki stüdyoya gelin de Kurban şey İkbal Bey. Hayır şeyleyelim. O kulak asabilmiri içinde değil. Ona göre de. Et. Denem. Gelende bağlı da havamda başına sılar oyunda gelsin danışsın. 17 Mart günü de prezident aparatındaydım. Akif Murat Verdiyev'e gelmişti. Orada işittim ki Rövşen Cevad'ı valladılar ki onu nazir koydular, mahalliyle baş bıraktı. Adam ölünün tarihiyle oynamaz. Şerefli olar biraz. 17 Mart günü Rövşen Cevad'ı ölmüştü. Sen 17 Mart'ta bayram edildin Akif Murat Verdiyev'den bir yerde. Evet, tamam, sonunda. Hayır, Evez Bey. Ay Kurban Bey, rahat danışacaksınız. Koy desin İkbal Bey sözünü. Kaç edeceğim dinleyin. Ama eşitmir ama ne diyeyim? Eşitmir, İkbal Bey, eşitmir. Eşitecek, sonra vermişe kulak atar. Sonra vermişe kulak atar. Yok, daha o sonra indi cevap vermedi daha. Onu biz ne diyeyim? Hele cevap vermedin, kulak attın, sonra siz ziyaretsiz cevap vermedin. Yok, yok, bilce değil. İkbal Bey, İkbal Bey. Biz, koy. Sahiden efirde, ben sizin efirde olanda da Kurban Mehmetov'un şahsiyette, layakette dokunan bir şey demedim. Ay ya sesini ama, verin. Sesini ben veririm ama mikrofonda, düz mikrofona tutmuşum, işitmenizse. O hapishanada hamam meselesini danışıyor. Bel, hapishanada hamam. Hamı bilir ki, İkbal Ağazade hiç vakit, seher tezden başka hiçbir vakit hamama gitmeyip ve ben giden de kapını içeriden özüm bağlamışam. Hemşe de tek olmuşam. Ben mucit kimi yatmışam. Oğru kanunlarım diyen ve oğru kanunlarıyla da yatan adam olmuşam. Hatta türmede diyen de demişim ben. Kalasında sana hamamın kimi atıp bağlayıp diyebiliriz. Darıkma. Tamam. Türmede yatan da ben türmede oturmuşam. Tamam, lütfen. Lütfen. Oldu. Dinleyin. Sizin de Kural gazetinde şah kimi yaşadığıyla bağlı İkbal'ın yazı var idi. Ben hepsi kanada olanda. Var. Tercihlemiş. İkbal Ağazade orada nece otururlar türmede o kadar tatlı. Evet, bu adamın maksadı bir Kurban Bey, siz de karışacaksınız. Bir dakika İkbal Bey'e geçinlaştırın. İkbal Bey, gel. Evet Bey, dinleyin. Ben sözümü diyeceğim. Ben eşitmediğim şeyi niye baktım geçinmez? Anlamadım ben. İkbal Bey, şey Kurban Bey din. Aha, ben mikrofona tutmuşum. Aslında eşitmeldi Kurban Bey. Adam şerefsizcesine. Başkasının le ne İldar Mahmut? Evet, evet. İldar Mahmut'u kim? Hayır, aslında Mami Gappasov. Adamı davet edeyim. Skype'ına koşulsun ya da ben koşulsun. Bu da koşulsun danışa kavga etsin. Kurban Bey, İkbal Bey, gel. İkbal Bey, gelin bu meseleni debat edelim. Hayır, şeyden. Kurban sana teklifim.
Mən Xural efirində danışmaq istəmirəm. Kişinin namusun, şərəfin var. Azər Fürundu mu? Aç gələn İqbal Zəngin'i otur danışır. Gəlim Azər Fürundu'na danışır. Tamam, o zaman... O da Azər Fürundu'm deyil. Azərbaycan adına orada körramayın. Azərbaycan adına azadlığı deyil ora. Ora şərəfsiz yığınağıdır sənin kimi. Ya estağfurullah, olmaz, olmaz. Neyse Kurban Bey buyurun. Eşittiniz mi? Alo. Alo. Tamam, biz canlı yayındayız mı? Çıktı çıktı da. Çıktı çıktı. Tamam, o şey yok ki. Ben canlı yayındayım. He, demeli. Aziz tanışaçılar, ben gene de saklayıram herhalde Kurban Bey. Gene de zeng gelese veya kimse zeng gelese. Aha, geldi Kurban Bey. Alo. Alo. Bəli. Kurban Bey. Alo. Bəli, bəli. Tamam, biz canlı yayındayız mı? Çıktı çıktı da. Alo. Çıktı çıktı. Aha, o şey yok mu? Ben bunu niye tekrar geldim? Yok, ben alo. Sesim özüm tekrar. Aha. He Kurban Bey buyurun. Alo. Ne dedi? Zahmet olmasa onu dedi. Kurban Bey o ümumi dedi ki, demeli siz harada görünüb ki, xarici ölkəyə gedən, gəlib prezident aparatının işlər idarəsinin müdürlüyündən kitab alsın. Siz oradaydınız və siz Rövşən Cavadovun ölümünü bayram edirdiniz. Deyəsən belə dedi, indi canlı yayında, amma belədir. Ondan sonra biz dedi, mən, Tofiq Qasımov, Qurban Məmmədov və bir neçə adam haradasa prezident aparatında otaqdaydıq. Dedilər, hakimiyyətlə kimsə danışmalıdır. Dedilər ki, bəs elə hakimiyyətlə hər gün danışan qurbandır, o geçsin. Ondan sonra o tualet məsələsinə, hamam məsələsinə aydınlıq gətirdi ki, mən müzik kimi yaşamışam, kişi kimi yaşamışam, mən tualetə gedəndə qapıları açıblar, özüm girmişəm, özüm bağlamışam və mən də kim necə yatıb, onu bilmirəm, nəsə də orada əlavə deyəsən deyilir, qarışıqlığa düşdüm. Başa düşdüm. Və... Dedi ki, əgər kişiliyi varsa, şərəfi varsa filan filan o bir şeyləri dinləyərsiniz, məni Azər Fridum'a çağırsın, mən orada onun cavablarını veririm. Belə bir şey, indi siz sonra da... Valla mən çirmiş badralı. Heç təhkirlər olmasın, mən çox xayiş edirəm, çox rica edirəm. Həm də bu bir, əvəz bir nümunədir. Buyurun, buyurun Qurban Bey, buyurun. Siz keçən dəfədə bizim debatı belə körladınız. Aha, mən sizə gözləmədim. Yenə günah məndə qaldı, Qurban Bey. Bəli, günah səndə qaldı ona görə ki... Yox, adam zəng eləyir axı. İcazə veriyor, bir dəqiqə. Bəli. Biz səndə danışdıq ki, dedin onu da dəvət edim, dedim dəvət elə. Mən hazıram debatda. Gəlmədi, çox təəssüf ki, gəlmədi, amma bu indi zəng elədi, bəli. Dedi, mən gəlmirəm, bunun öz işidir. Qardaş, mənə vaxtı ayırmışsan ki, mən bəzi şeylərə aydınlıq gətirəm. İmkan vermişsən ki, bayaqdan zəng eləyib, o dediyi mən eşitmirəm. Ola bilsin ki, onun dediyi... Amma mən mikrofona tuturam axı, siz mütləq geçməyiniz. Başaqlara çatır. Sizin texnoloji imkanlarınız yoxdur ki, Skype-a bunu normal ötürəsiniz. Yox, mən onu işlə bilmirəm. Mən mikrofona tutmuşdum və mənə elə gəldi ki, siz onu işitməlisiniz. Sizin mikrofon gedir efirə. Mən başa düşə bilmirəm, onu mən də işlə bilmədim. Şu gəlir mənə və sınalım. Nəsə, buyurun, o 10 dəqiqəni artıq danışın. Heç bir problem. O ki, qaldı, deyəsən, dediniz ki... Deyir qurban kişi deyil. Yox, deyir ki, əgər kişiliyi varsa, şərəfi varsa, kişiliyi varsa, şərəfi varsa, məni çağır Azər Fəridim. Orada danışın. Burada danışmaq istəmirəm. Əslində, buyurun. Problem deyil. Nə vaxt o Azər Fəridim ailəsinin əxlaqına layiq özünü aparacaqsa, sübut edəcəksə o layiqdir bu ailəyə, onda onu çağıracaq. Amma artıq o özünü elə bastırıbdır ki, mən onu hadda artıram, çıxıyorsa çıxmaq imkanı yoxdur. Çıxmır orada. Söhbət görə nədən gedir, Həsən Bəkəndə? Siz gərginləşə gedirsiniz, bu da mən bilmirəm, bu tərtər işinə. İcazə verin, mən sözümü deyim də, əvəz mi? Buyurun, davam edin, Qurban Bey. Bir şey biləsiniz ki, İqbal Ağzadənə mənim gərginləşəsi şəxsi işləyim yoxdur. Buyurun. Mən tərtərlə bağlı bir ictimai iş aparıram. Xalqımın, dövlətimin maraqlarına uyğun bir iş aparıram. Baş vermiş böyük bir... Xalqıma qarşı müharibə haqdını, düşmənçilik haqdını ictimai istintağını aparıram dostlarımla bir yerdə, zərəsəmişlərlə bir yerdə. Əgər İqbal Ağazadə çıxıb bunun əliyini iş aparırsa, bu İqballa mənim şəxsi münasibətim deyil. Deyirəm, xalq bunu anlasın, dözüm başa düşsün. İqballa mənim şəxsi orta problemi də yoxdur. Adam bir baxın, bu qədər zərəsəmişlərin haqqını tapdalamaq üçün
Efirdə deyir ki, Qurban Rusun maşasıdır. Güya ki, Qurban Türkiyənin, nə bilim, kadrların qarşını almaq üçün nəzmədir müdafiə eləyir, bir baxın. Ki, Rusun kadrları qalsın burada. Bu, belə şeylə danışır. Mən də deyirəm ki, sübut elə də, bu çətin şey deyil ki, indi dünənki o çıxışında verdiyi tezlərə fikir verin. Deyir ki, iki də şillə şapalaqdır da, iki şillə təpikdir. Nə olsun ki, bu vurmasaydı da başqası elədiyi də olsun da. Əslən vətənlər, biz siyasətçinin özünü siyasətçi adlandıran bir adamın, bir hüquqşünasın, həm də o da deyir hüquqşünasam, belə danışması yaramazdı, olmaz. Biz onu iki şillə, üç təpi nədir ki, dəyib de, mən də, deyir, əvvə sən dəymiyib, mən dəyib da. Ha, kişi, söhbə şillə təpikdən getmirik. Əvvələ nəyin şillə təpik? Heç insanı sözdən də təhqir eləmək olmaz. Altada bilməzsən. Bu qadağandır. Bu insan ləyaqətini alçaldırmasıdır. Adam onu qırmaq əvəzinə. Deyir, iki şillə, şillə vurur filan. Nədir ki, deyir burada, önəmli olan deyir, onun sifarişçisidir. Gözəl deyir. Amma deyəndə ki, o vurmasaydı, başqası onu da vuracaqdı. O öldürməsəydi, başqası öldürəcəkdi. Əslən vətənlər, bu adam açıq şəkildə Hikmət Həsənova və Xanlar Vəliyevə xidmət göstərir. Onlar müdafiə edir. Mən də deyirəm ki, bu əxlaqla yaşayan, istənilən adam əxlaqsız və ləyəqətsiz adamdır. Mən bunu məxsusi iqbala demirəm, amma xalqım üçün deyirəm. Azərbaycan polisində bütün rüşvətxorlar, məhkəmə sistemində olan bütün rüşvətxorlar, prokuraturada olan hamısı rüşvətxorlar, məhz bu məntiqdən alçaqlıq eləyirlər ki, şimdi mən almasam onsa başqası alacaq da. Baxın ha, mən də deyirəm ki, millət, sən özünə cavab deysən, o dünyada sən öz əmələ cavab verəcəksən. Hər kəs özünə cavab versə, başqasının alçaqlığını bəhanə eləyib, alçaqlıq eləməzsə, millət bu günə düşməz ki. Necə anı, o döyməsə bu da döyəcək olsun da. Döyən kimdir, biz onun adını çəkirik. Döyən kimdir, ondan məsuliyyət tələb eləyirik. Sən deyə bilməzsən ki, hikmət adını çəkməyin, o mənim kətdimdir, Füzuldəndir, mən də Füzuldənəm. Füzuldən olan adamları döyüb öldürüblər, Qarabağlıların arasına qaladıblar. Ay kişilər, güya sübut eləyiblər ki, Qarabağlı erməni gətirib gəlinin yanına tərtərli. Güya Qarabağlı tərtərli bacısı verib erməniyə, bunu eləyən Xanlar Vəliyevi, Hikmət Həsənovu, İqbal Ağacını sən müdafiə edirsənsə, kişiliklə bağlı sən öz problemlərini özün düşünərsən, mən sənə demirəm sən kişidən kişidə özsən. Mənim kişiliyim ama sən də eğer şu vaxtları alsın, mən sənə kişilikdə sonra deyərək, başlayarım. O məsələyə getməyik tabi, kişilik məsələsini bıraxaq. İndi biz burada... O sizin efirdə bu sözü dedi. İndi biz burada, siz də əvvəlcə dediniz, o da dedi. Yəni, biz burada o, mən... tərtər işinlə bağlı ortaya atılan mühüm iddiaları müzakirə edirik. Buyurun, buyurun. Mənim dediyim ifadə siyasi ifadədir. Deyirəm ki, adam, əslən vətənlər, hamımızın gözü görə-görə, qulağı eşdə-eşdə, İqbal Ağacı dedi ki, bu həbs olan adamların əksəriyyə, hamısı, 2011-2012-ci ildə erməniyə işləmələri ilə bağlı izahat veriblər. Əvvəz bəy, dedi demədi. Erməniyə işləmələri ilə bağlı mıydı o? O izahat dedi ki, indi ifadə verənlərin əksəriyyəti 2011-ci ildə də ifadə verib. Yox. Məhz ikinci dəhə deyir ki, onu yəsə dedim ki, mən materiallar verin efirə xanlı işləyir. Yox, fərqi yox, onu da gedib da bilinir. Buyurun, deyin. Bəli. Deyir ki, erməniyə işləmələri ilə bağlı. Mən də deyirəm ki, İqbal Ağazadə, bunu Erdoğan deyir, bunu nə bilim, bütün partiyadlar deyir Türkiyədə, bu siyasi termindir. Dediyini sübut eləməsən, namət alsan kişi deyilsən. Burada qeyri-sadə kişi deyir ki, kişi gərək dediyi sözünün dura dalında sübut eləyə. İttiham eləyənin sübut etmə vəzifəsi var. Əgər sənin əlində belə bir izahat varsa, deyir ki, özdə deyir ki, orada. Dedi cinayət işinin içindədir. Var, orada da var, işin içində de var. İşin içində, cinayət işinin içində var dedi bu ifadələr. Dedi məndə də var, ay Əvəz bəy. Hə, dedi de məndə. Bəli. Dedi məndə də var. Mən şəxsən olsaydım sizin yerinizə bir jurnalist kimi, deyərdim ki, zəhmət olmasa səndə olan birini ver, oxuyum, xalq görsün. Yox, onun problemi yoxdur, onu mən buradan da deyirəm. Yəni, söhbətin gedişində o detallar təbii ki, unudula bilər, yəni, adamın qulaq yadından çıxa bilər. Amma təbii ki, varsa İqbal Ağazadə gətirsin, burada da onu oxuyaq. Heç olmasa birini və ya bir neçəsini. Heç bir problem yoxdur. Buradan deyirəm, fərqi yoxdur. Deməli, İqbal Ağazadənin dediyi həmin faktla bağlı əsən vətənlər bunun yalan olduğunu, əslində baxsa baxmayaraq ki, sübut etmə vəzifəsi onun beyninə düşür, cilinə.
İndi mən buyurum, məlumatları sizə təqdim edirəm. Sizə təqdim etdiyim məlumatlar hamısı rəsmi olaraq cinayət işi materiallarındandır. Çox təəssüf ki, hörmətli Əvəz bəy, texniki imkanı yoxdur ki, mən o sənədləri sizə göstərdim, amma Azərfilmdə mən bunları hamısı da göstərəcəyəm. Əhmədov Faiq həbs olunub. 2012-ci ildə gedib hərbi xidmətə. Zeydullayev Sultan 2013-cü ildə gedib xidmətə. Emin Ayıbov 2014-cü ildə gedib xidmətə. Turan İbrahimli, hansı ki, birinci tutublar, ha, güya o gedib erməni özünü satır, neyib, də hər şey bununla başlayıb, Turan İbrahimli ilə. 2016-cı ildə gedib xidmətə. Qasımov Məcid 2012-ci il, Rəhimov Atabəy 2015-ci il, Mehdi Mirfaşa 2016-cı il, Orucov Rauf 2006-cı il, Əliyev Nasif 2016-cı il, Quruzada Natiq 2016-cı il, Xəlilov Vəli 2016-cı il, Zeyd Nizad 2013-cü il, Babayev Orxan 2017-ci il, Tarverdizadə Yalçın 2015-ci il, Abdullayev Zarı 2008, Müşfiq Əhmədli 2014, Qurbanov Nüsrət 2014, Həsənov Seymur 2016, Hazır Süleyman 2016 və Əli Vaqif 2016. 130 nəfər. Əzəm vətəndər. Mən bunu dedim. Bunun əksini iddia edilən İqbar Ağazadədir ki, güya onda ifadələr var ki, 2011-ci ildə alıb DTK, onlar erməniyə işləmələri barədə etiraf ediblər, ifadə veriblər. Çıxadı bir ortağa qoymasa, özü bəyə o deyir, kişidən, kişi deyirsən, o məsələni gələk özü sizindən müzakirə edək, kişidir yoxsa yox. Əs adamların evin yıxıblar, adamın balasını öldürüblər, cavan gəlin ərsiz qoyub, uşağın yetim qoyublar, minlən Azərbaycan əskər və zabitini işkəncədən keçiriblər, lom soxublar, elektrikə veriblər, sonsuzlaşdırıblar, adam çıxıb həyəsizcasına, bu adamları müdafiə eləmək əvəzinə işkəncə verəni müdafiə eləyir. Hikmət Həsənov kimi canini, Xanlar Vəliyev kimi rüşvətxor korrupsiyonu və canini müdafiə eləyir. Amma müdafiə eləmək də onun hüququdur. Müdafiə eləmək imkanı varsa, sübutu varsa, bu şey qoşun otalığa. Orada bir ifadə işlədir ki, Güya Qurban Məmmədov, əslən vətənilər, əgər səhv desəm, Əvəz bəy, xarş edirəm, səhvimi düzəldim. Sizlə söhbətdə deyir ki, Qurban Məmmədov adımı da çəkir, Azərfilm adını çəkir. Onlar korporativ maraqlara qulluq edirlər. Ordu daxilindən kimdən informasiya aldıqlarını bilirəm. Deyir, demir. Deyir. Mən elə onu soruşacaqdım ki, sizin informasiya mənbələriniz haradır? Çünki informasiya aldığı ordu daxilində qruplar var, deyir İqbal bəy. Təşəkkürlər. Əvəz bəy, siz bir peşəkar jurnalist və hüquqşünas kimi bilirsiniz ki, mən informasiya kanalı deyiləm sizdən fərqli olaraq. Sizin bəzən jurnalistlər çıxırlar, Laf TV ya başqa televizorlarda xəbər verirsiniz, düzdür mü? Siz bugünə qədər Azərfilmdə bir dənə xəbər mahiyyətli veriş görmüşsünüz? Yox. Onda mən məlumatı nə edəm, hadan alın? Nə məlumat? Belə bu məlumatlardır, yəqin bu tərtərlə bağlı məlumatlardır. Tərtərlə bağlı mən heç bir məlumat almıyorum. Tərtərlə bağlı bizim ifrə çıxan zərət səmişdə danışır. Görüntülü zəng eləyir, bilmirəm onu... Biz... Eşdirsiniz mən, Əvəz bəy. Qurban bəy. Xarş edin, zəhirləri saxlayın, qutaraq sonra. İqbal bəy zəng edir, demişdiniz ki... Əvəz bəy, xarş edin, saxlayın sizin zəhirləri. Tamam. Sonra. Tamam. Əvəz danışıb, o danışıb sizin efirdə dəfələrlə. Mən cavab verirəm. İcazə verin, qutarım cavabı, sonra zəhirləşə danışaram. Tamam. Problem deyil. Tamam. Lazım yerə mən onu özüm qoşaram. Bizim texnoloji imkanlarımız var. Bir daha fikir verin. Mən əslən vətənlər xəbər yaymıram. Mən zərər çəkmişləri dəvət edirəm efirə, zərər çəkmişləri dindirirəm hüquqşünas kimi. Onlar nə deyirlər, onu sizə çatdırıram, əstəlum. Mənim heç mənbəyim zədəm yoxdur. Boşan düşünmədim, bugünə qədər mən zərər çəkmişlər dediyindən fərqli nə demişəm ki, çünki onun bir əlavə mənbədə ehtiyacım olsun. Deyə bilərsiniz Əvəz bəy ki, mən bugünə qədər zərər çəkmişlərin dediyindən fərqli nə demişəm xalqıma. Mən çağırıb zərər çəkmişləri dindirirəm. Ona görə də onun o dediyi şey ki, var, özü o qədər o yoluna gedib, özü bütün həyatı elə yaşayıb deyə, elə bilir ki, hamı onki kimidir. Deyə kimsə kim qulluq eləyir, kimdəsə informasiya alır. Mənim əvvəla informasiya almaq ehtiyacım yoxdur. Qurban bəy, eşitirsiniz. İqbal bəy yazıb ki, indi mən telefonu götürmürəm, çünki siz demirsiniz. Deyir ki, sənətlə sübut edirəm, efirə qoşun məni. Necə? Deyir, sənətlə sübut edirəm, sübut edəcəm sənətlə. Saxlasın, gələn dəfə icazə verin, Əvəz bəy. O danışıb, indi mən danışıram. İndi siz dediniz ki, bayaq siz dediniz ki, İmkan vermərəm. Siz dediniz ki, bircə sənət göstərsin, indi deyir sənət göstərirəm. Əvəz bəy, bir dəqiqə qulaq asın. Tamam.
Bu adam istəyir kəsən dəfə kimi verişi postun. Mən təklif edirəm sizə şəxsən, bu kanalın sahibi kimi. Bugün mən danışacağım. O da öz qeydini eləsin. Növbəti sabah, bir üç gün nə vaxt deyirsiniz, çıxırıq efirə, hər öz sənədini təqdim eləyir. Oldu? Tamam, yazır ki, ifadələrin 2012-ci ildə verilməsi üçün, verilməsini mən sübut edirəm. Mən də yazdım ki, Hayır, Qurban bəy razı olmur sizi birləşdirmək. Tamam, buyurun. Əvəz bəy, olmadı bu. Gəl verişi belə hörməsd eləməyək. O adamı mən xislətinə bələdəm. Qurban bəy, burada nə var ki? O adam bəlkə çünki qasan kişi adamdır. Yox, burada niyə? İndi işte poza verir, icazə verin mən. Biz niyə hörməsiz deyirik ki? Siz deyiriz ki, bir dənəsini sübut elə. O da deyir, sənətlə sübut edirəm. Vəssalam. Olsun, o zaman soruya saxlayaq. Əvəz bəy. İqbal bəy də burada ne işidir? Sonra, bir sonraki dəfə Qurban bəylə İqbal bəyin bu məsələdə bir də debatını bəli. Təşkil edirik. Tamam. Bəli, bəli. Qulaq asın. Deyir ki, mən bilir ki, mən hərdən alıram şey, məlumatı. Bunu deyən İqbal Ağazadədir. Kişi dediyini sübut etməkdə mükəlləfdir. Kişi dediyini sübut eləmək. Mən çox üzr istəyirəm. Mən rejissora atdım. İqbal bəy bir izahat göndərdi. Onu xahiş edirəm, verin efirə. Buyurun, buyurun. Buyurun. Əvəz bəy. Bəli. Gəl belə bir şək istə, gentleman sayağı da. Mən sözümü deyim qutarım. Əgər sizə lazımdırsa, əvvəl şey İqballa debat, üzləşmə, sabah bir sürü gün, istəyirsiniz bu verişdən sonra, nə vaxt deyirsiniz, mən hazırım. Yox, problem yoxdur. Bir izahat göndərib, mən dedim onu efirdə göstərim. Vəssalam, buyurun. Mən dedim axı sizə ki, Nasir Əliyev gedibdi, ona deyib ki, mənim oğlumu 2011-də dindiriblər. Bəli. Həbs olunan 30 nəfər adamın, ay kişi, 28-i, 27-si 2012-ci ildən sonra gəlib xidmətə. Bu nə deyəsin, o nə görsədi, görsəsin, fark var deyirəm ortada. Adamlar 2012-dən sonra gəlib xidmətə. Necə ifadə verib 2011-də? Nağıl danışmasın. Qurban bəy, adam göndərib, göndərib, bir sənət göndərib. İndi ki, bu, yaxşı, sənə... bu 2012-ci ildə, bu bax, İfadəni, deməli, ifadə 2012-də verilib, bunu da atıb. Buyurun. İmkan verirəm, mən deməyim o tərəfə, biz o qarşı tərəfə deməyim mi? Siz danışırsınız. Əvəz bəy, Şiyanaz danışdıq ki, debata çıxır, mən hazıram. Dedin mi, çıxmır? Yox, indi orada da... Dedin ki, yazdım... Tamam, yazdığını da siz oxuyuram ki, deyir ki, Qurban Məmmədov vaxt almaq istəyir, hazırlaşmaq istəyir. Buyurun, davam edin. Hazırlaşmaq istəyir, başa düşməliyim. Deyil ki, vaxt alır ki, hazırlaşsın da. Burada. Siz bizim 1 saat 17 dəqiqədə, mən buradayım, onun düz 17 dəqiqəsi gedib texnik problemlərə. Nə problem var, danışın. 20 dəqiqədə də İqbalın oyunlarını düşmüşsünüz ortalığa, imkan vermişsiniz sözünüzü deyil. Olmadı ki bu. Abi bey, siz söz deyilsiniz başımıza dönün. Mən o da danışır, o da zəng edir, siz də danışırsınız. Nə problem var? Əvvəz bəy, verişi belə təşkil edilməzlər ki, efirə çıxırsa çıxardı, üzbəz, mən eşitlər bunu nə deyim? Keşkə çıxaydı da, mən də onu deyirəm, keşkə çıxaydı. Siz davam edin, Qurban bəy. İmkan vermirsiniz, davam edin. Dəqiqə başı, o zəng edir, o yazır. Nə yazır, yazsın, saxlayın deyirəm. Gələn dəfə, nə vaxt deyirsiniz, sabaha bir sürü günə. Çıxaq üzbəz, danışacaq, narad olun. Buyurun. Sual deyirəm, deyirəm ki, adam dedi ki, mən informasiya alıram. O bilir. O deməlidir. Mən kimdən informasiya alıram? Bu üstünə ifşa eləsin də məni. Deyir kişi, hə? Kişi kimi mənə ifşa eləsin. Tamam, bunu deşikdi hər halda. Buna da yəqin cavabı var. Buyurun, buyurun. Sizlə danışanda o belə bir söz işlədir ki, biz cinayət açmaq istəyirik. Bəli. Düzdürmü? Əslən vətənlər, Azər Firdimda 5 martdan başlayaraq tərtər hadisələri müzakirə çıxarılandan əvvəl Siz İqbal Ağzadə adlı bir adamın tərtərlə baxıb danışdığını eşitmişsinizmi? Tərtərlə bağlı hər hansı bir cinayəti aşma fikri ilə bağlı, istəyi ilə bağlı bir yerdə bir şey görmüşsünüzmü? Əvvəl görmüşsünüz siz? Valla bizdə danışıb, yox. Bir şeylər, o deyib araşdırma var. Biz, yo, gən təmiz biz bu məsələni araşdırma. Mən bizdə Xuralda olan müsahibələrdən başqa bir şeyin şahidi deyiləm, Qurban bəy. Aysa o, təmiz cavab verək də, 5 marta qədər, əsən vətənlər... Amma İqbal bəy, deyim, mən əvvəllərdən də danışmışam. O haqda deyib ki, mən əvvəlcə də danışmışam bu haqda. İcazə verin. 5 marta qədər danışıqsa qoyacaq da ortalığa, subutu gətirəcək sabah, darıqmayın.
Mən iddia edirəm, deyirəm ki, 5 marta qədər, buydum 5 martına qədər, İqbal Ağazadlı adam tərtərdə baş verən hadisələrin açılması, cinayət məsuliyyətinin cəlb olunmaları barədə bir kəlmə bir söz demir yazmayıbdı. Sadəcə biz bu işi aparıb, ictimailəşdirəndən sonra adam məhz bizim işimizə mani olmaq üçün xidmət etdiyi adamları müdafiə edə bütün düşüb ortalığa, özünü öldürür. Görə-görə batır, dönən yer özünü batırdı bir daha. Mən də gəlmişdim onu xilas eləməyə, Əlu mənə bəstərəci, deyir mənə küstərəci. Küstərəci ha, küstərəci, başıva bir daş, əndərəci. Diqqətən qulağız indi. İqbal Ağazadə sizin o söhbətdə, efirdə qəribə bir söz işlədir, əsən vətənlər. Deyir, İralın başını qoyub, bunlar quyruğundan yapışırlar. Düzdür, Əvəz bəy. Və İlanın başı deyəndə, bu Nəzmədin Sadıq tutur nəzərdə. Sağ olsun Əvəz bəy ki, dünənləri söhbət zamanı deyir ki, axı şəkilini qoyub görsədirlər. Axı Nəzmədin də deyir qurban. Tezdir, yox, demir. Düzdür, Əvəz bəy. Valla elə oldu, bax burada mənim, o da məndə bir sual kimi var. Hətta mən mövzunun adını da elə qoymuşam ki, Nəcməddin Sadıxov və Nizam Osmanovu kim qoruyur? Bax, Nizam Osmanov da var burada, buyurun, davam edin. Qulaq asın. Bunları mən deyib Əvəz bəydən, əzizən vətənlə, sizin gözünüzün qabağında cavab istəyirəm ki, biləsiniz ki, mənim dediklərim həqiqətdir, olan şeydir. YouTube-da da qurban bəy, YouTube-da rahat yazılıb, var hamısı da canlı yayında bilinir, görünür. İndi fikir verin. İqbal Ağazadəyə burada mən istəyirəm ilanla bağlı bəzi şeylə başa salam, izah eləyəm. İqbal Ağazadə, mən uşaq vaxtı Naxçıvanda bilirsən də ən zəhərli ilanlar, əqrəblər Naxçıvanda olur. Çünki 45-50 dərəcə isti olur orada. Kəskin kontinental iqlimdir İqbal, öyrəcəm bu şeylə oğlum. Deməli, ilanı tutmağın tək bir yolu var. Özdə o qədər ilan tutmuşam ki, o qədər ilan öldürmüşəm ki, həm də sənki kimi ilanları öldürmüşəm, amma mən başını əzmişəm bir dəfəli. İlanın Əvəz bəy, bir dənə sinek yazın, ya ilan yazın YouTube-a, siz görün, ilan tutanlar ilana başdan yaxınlaşdır, quyruqdan yaxınlaşırlar. İlanın başını əzmək üçün mütləq onun quyruğundan yaxınlaşmalısın. Və xüsusilə nəzər alanda ki, bu ilan Rusiya adlı bir yuvaya giribdi. Yalnız quyruğunu görürəm mən, Hikmət, Xanlar, İqbal Ağazadə, İlham İsmail, tutmayıləm o quyruqdan, dartmayıləm onu qəşək, necə ki, dartıramayındı. Onun başını orada əzməliyəm, gərək başını görəm, bax onu. Əsən vətənlər, İqbal Ağazadə ki, öz aləmində, Hikmətə baxanlara xidmət eləmək üçün, güya bu şey Nəzməddini istəyir ki, tutsun, qurban bunu istəmir, baxara. Bunun metoduna baxın. Deyir ki, ilanın başını qoyub quyruğu ilə oyun. Əvvəla ilanın sənki kimi quyruğu onun başını gətirəcək. İkincisi, əzən vətənlər, İqbalın belə bir məntiqi var orada. Güya ilanın başı əzilməyibsə, sifarişçi, təşkilatçı, o da Nəzməddin təkdə nəzərdə, olay həbs olunmayıbsa, icraçılar, başqa təşkilatçılar həbs olunmamalıdır. Bir baxın, məntiqə baxın, əxlaqa baxın. Deyir, hüquşunəsəm. Əvəz bəy, istəyir bir hüquşunəsə bu sualı verəcəyəm. Deyə bilərsiniz ki, hər hansı bir cinayətə ölüm hadisəsində sifarişçini, təşkilatçını tapmağın metodu nədir? Necə tapa bilərik? Bir adam öldürüblər, Hüseyin Qulunu öldürüblər. Meyil ortadadır. Necə tapa bilərsən ki, bunun təşkilatçı kimdir? O qədim Roma məsəli deyilmi ki, bu kimə sərf eləyir? Kimə sərf eləyir, başqa şey var. İlk öncə kimə sərf eləyir, deməli ondan şübhələnməlisən, kimdən problem var? Siz siyasi bax, mən hüquşunat kimi dedim. Siz siyasi mənada deyirsiniz ki, kimə sərf eləyir, deməli o maraqlıdır bunun ölümündə. Bu başqa şeydir. Hüquqi baxımdan necə subut eləmək olar, təşkilatçı kimdir? Sifarişçi kimdir? Buyurun. Birisi bilmirsiniz. Buyurun qurban. Bir versiyonu deyelim. Əslən vətənlər, mən peşəkar hüquşunas kimi, özdə həm cinayət kimi, həm mülkü hüquq gözəl bilən və işləyən bir vəkil kimi deyirəm sizə ki, istənilən cinayət işində təşkilatçı və sifarişçini tapmağı tək yolu var. İcraçı həbs olunmalıdır, icraçı dindirilməlidir, icraçı deməlidir ki, mənə kim göndər bunu öldürməyə. Bu aksiomadır. İndi görün, İqbal Ağazadə İctimai Şura hansı yalanları yüyüdür. Hikməti və xanları müdafiə eləmək üçün. Güya indi bunlar özdən inandırıblar ki, bu Nəzməddində İlham Əliyev güc satmır.
artık cəmiyyətə şairə yayılışı, sən demə Nəzmədindən İkmət, İlham Əliyev qorxur, nə bilir, neyir, özləri bilərlər. Güya bunu arxayındırlar ki, İlham Əliyev Nəzmədinə yaxınlaşa bilməyəcək, şərt qoyurlar xalqın qarşısında ki, yo, sən xanlarla İkməti o zaman həbs edə bilərsən ki, əvvəl Nəzmədini tutmalısan. Şu düşmədin. Nəzmədini tutmaq üçün gərək onun üzünə duran şahid olan. İqbal, oğlum örgən belə şeyləri. Olmadı ki bu. Bəs bu Nizam Osmanov kimdir? Bunun adı keçirmir. Gələcəm, tanımıram mən şey, Nizam Osmanov. Onu da gələcəm, tələsməyin. Ardıcı gəlir. Deyə, bəs söhbət ondan nədən gedir? Söhbət ondan gedir ki, İqbal Ağızadı, Xanlar Vəliyevin Hikmət Həsənovu müdafiə eləmək üçün Nəzmədini şərt qoyur. Qardaş, biz də deyirik ki, Nəzmədin də, Zakir Həsənov da, Nəzmədin bacı hamısı həbs olunmalıdır. Amma zərər çəkmiş çıxıb bizim efirə. Məni Hikmət döydü. Məni Hikmət döydürdü, Hikmət Həsənov. Məni Xanlar Vəliyev döydürdü, döydü, söydü. Döydürdü deyirsə, biz indi bunların sifarişçisi necə örgənək, hardan? Fəhminə, nağıl danışmaqına. Axı, İqbal bəy, indi də yazır ki, axı, mən heç kimi müdafiə etməmişəm. Əvəz bəy, bəl. Çox xarş edəm, İqbal Ağazadə ilə mən sizin efirdə istənilə və debata hazıram. Vaxtımızı itirməyək bu günləri. Buyurun. İndi mənim vaxt. İcazə verin, mən sözümü deyim, xalq bilsin. Əslən vətənlər, bu işdə təşkilatını tapmağın tək bir yolu var. Şillə vıran o Cabir Qəhrəmanov var, ha. O həbs olunacaq, o deyəcəkdir ki, mənə kim göndərmişdi döy. Mənim hərbi sistəmi oradan bura kim göndəribdi? Mənə əmri kim veribdi? Deyib tutacaq onun qulağından. İki məktəb görürüm bura. Sən mi demişsin? Hə. Sənə kim demişdi bunu? O deyəcək ki, Nəzmədin Sadıqov. Bunun qaydası belədir. İndi bu adam, Hikmət, şey, İqbal Ağazadə, bilməyəm nə tək tapşırıq alıbdı, bilməyəm indi bu ilanın quyruqlarından biri də budur deyəsən, narahatlar ki, axı o narahatdır ki, qurban dartıb ilan quyruğundan. Quyruğun biri kimdir? İqbal Ağazadə, biri İlham İsmayıl, biri Hikmət Həsənov, biri Xanlar Vəliyev. Və dostlarım bəzən mənə deyəndə ki, sən bu İqbala, İlhama çox vaxt sərf edirsən, ola bir şey anlamırlar ki, mən niyə bunu eləyirəm? Çünki mən qətəminəm ki, əzizən vətənlər, ilanın quyruqlarından biri də bulardı. Bunun bir mətbuat ayağı var, bir siyasi ayağı var. Bunlar ağırlı o çətə qurublar ölkədə respublikada. Ona görə narahatlayacaq, qurban dartır, başı çıxacaq yəni oradan quyuvadan. Qurban bəy, üzr istəyirəm. Sizin indi dediyinizi mən yanılmıramsa İqbal bəy elə bizdə də dedi axı. Dedi ki, əgər onlardan yapışanda o siyahı kimdən gəlib, o ortaya çıxacaq. Elə təxminən eyni şeyi dediniz, mən elə gəldik. Aşağı düşünmən, necə kimdən yapışanda? Yəni ki, Nəcməddin Sadıqovu tutmaq üçün və yaxud da ki, sifarişçini tutmaq üçün onun əlindəki siyahını kim verib sıxışdıranda onlar deyəcək olsun. Həmin o, hansı ki, siyahı ilə cəzalandırmayıblar bu əskərləri, o işgəncə verənlər cəzalandırmayıb. Həmin o işgəncə verənlərdən soruşanda ki, sən bu siyahını hardan alıbsan? Və bu siyahı kim verib? Həmin o adamlar çıxacaq, elə məlum olacaq ki, bu hamısı Nəcməddin Sadıqovdur. Mənə elə gəlir ki, siz təxminən bu məsələdə eyni şeyi dediniz. Yo, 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 elə deyil. Buyurun, davam edin, o zaman buyurun. Söhbətinizdə bir də təkrar baxarsınız, tamam. Görəcəksiniz onun mövqeyini. Tamam, bəy, buyurun. Deməli, deyirəm, onun metodu budur ki, İlham Əliyev Nəzməddindən qorxur, Nəzməddindən vura bilməyəcəklər deyə şərt qoyurlar ki, özdə bu şərt İqbalın öz sözü deyil. O, Xanlar Vəliyevlə hikməti mesajını çatdırır İlham Əliyevə, dövlət, Azərbaycan xalqına. Ki, kiliniz var, Nəzməddi tutun. Biz ne edirik? O Nəzməddin tutmağın təhbicə yolu var. Xanlar Vəliyev, Hikmət Həsənov deməlidir ki, onlara bu göstərişi kim verib? Bitti. Bu hüquqda iki dəfə, iki, dörd eləyər. Burada mübahisə yeri yoxdur. İqbalın narahat eləyən bir başqa şeydir. Və nəhayət dərsən vətənlər, Nizam Osmanovla bağlı. Bu Nizam Osmanovun 2011-2012-ci illərdə birinci korpusda, korpus komandiri olduğu zaman törətdiyi ən qədər cinayət var. Adam bugünə qədər məsuliyyətə cəlb olunmuyor. Nizam Osmanovun haqqında bizə yüzlərlə deyilən var, amma hələli çıxıb ifadə verən yoxdur ki, mənim Nizam Osmanov o vaxt neynədir? Əgər İqbal Ağazadədə bu barədə faktlar varsa, ona mən təşrif edirəm ki, çıxsın Xoral TV-yə, o faktları bəs versin, nə gözləyir ki? Nizam Osmanov haqqında əgər nəsə bir şey varsa,
Onu gizletme de yaxşı hareketdir. Ama o korpusun komandanının Nizam Osmanov olduğunu deyir o illerde. Meselen sorup da 2011-2012 illerde deyirəm axı. Hikmətdən qabaq olubdu Nizam Osmanov. Xan, İqbal Ağazada iddia edir ki, o zaman GTK kimlərisə erməni işləməkdə dindiribdi. İttiham ediblər. Özdə deyir ki, indi həbs olunanların hamısı güya 2011-2012 ildə Nizam Osmanovun rəhbərliyi altında olur. Mən də deyirəm ki, sən yalan deyirsən. İndi həbs olunanların əksəriyyəti 2012-dən sonra qeybə xidmətə. Nizam Osmanov tanımı niyə yalanmışsın sən? Məqsədin nədir? Əlində faktların varsa çıx sabah, çıx Kural TV-yə o faktları qoyacaq ifadələri. Xalq da işləyəcək, siz də işləyəcəksiniz. Mən də ona münasibətimi bildirəcəm. Onu mən yenə də çox istəyirəm ki, indi İqbal bəy də sizdə sənət məsələlərini elə digər məsələlərdə bir növbəti debatda deyək. O sənədləri də verin. Əvəz bəy və əzizən vətənlər, nəhayət bu İqbal Ağızada o qədər belə açıq yalan danışır ki, mən həyasızcasının sözünü işlətmirəm ki, Əvəz bəy incidək ki, həddə aşırsınız. Valla, mən sadəcə özümüzlə tamaşaçılarımıza bir hörmət eləyək həm də. Burada da, təbii, burada da bəzi insanlar bax yazır ki, Əvəz bəyin özü də maraqlıdır vəziyyətin belə olmasında, nə bilim, özü qəsdən belə eləyir. Ay, əziz Əvəz tamaşaçılar, baxın, belə olmaz axı. Buyurun, buyurun Qurban bəy. Siz tamaşaçı nə yazı yazsın, tamaşaçı həmişə haqlıdır. Bizi söyürsə də haqlıdır, söymürsə də haqlıdır, həmişə haqlıdır. Sağ olsunlar ama. Ama həmişə haqlı deyil. Gələ indi əslən vətənlər təksib olunmaz sübutlara. Üç dənə mən sizə indi yekunlaşdırıram deyə istəyirəm fikir verirsiniz. Bir, İqbal Ağazada deyir ki, indi həbs olunanların hamısı 2011-2012 ildə erməniyə işləməkləri barədə ifadə veriblər. Sual. Gələn dəfə debatı hazırlaşdın indən. Əgər doğrudan belə bir şey olubsa, Xanlar Vəliyev 2011-2012 illərdə niyə həbs eləmək olar? İki, cinayət işində indi həbs olunanların hamısı lazım deyil. Üçdə birinin izahatını götürüb təqdim edilər xalqa ki, budur bax, burada yazıblar ki, mən 2011-2012 ildə də vətən xaini olmuşam. İfadə o vaxt alınıb. İkinci, əzən vətənlər, İqbal Ağazada Əvəz bəyin danışığında deyir ki, Nəsimi Sadıqov Azərfirdimə deyə çıxış eləyibdi. Deyib da ki, xəyanət olub orada. Deyib demədi Əvəz bəy. Deyib. Dostlar, yenə deyirəm, Əvəz Zeynallının televiziyası texniki imkan olmadığından mən indi o subutu sizə təqdim edə bilmirəm. Nəsimi Sadıqovun bizim efirdə verdiyi ifadəni. Nəsimi Sadıqov nə deyir? Özə sual verəmi ona orada mən. Deyirəm, o deyirsə xəyanət olub. Onu kim eləyib? Deyir, indi tutulanlar yox. Kim? Elmar Vəliyev, Xanlar Vəliyevin adamları. Bunu deyir Nəsimi Sadıqov. İqbal Ağazadın Nəsimi Sadıqovun adını çəkir. Onu dediğin təhrif eləyir. Xalqı inandırmağa çalışır. Güya bizim efirdə Nəsimi Sadıqov deyibdi ki, indi həbs olunanlar xəyanət ediblər. Ayıb deyilmi? Ayıbdır bu şey. Özünü demirəm, siyasətindən. Sadəcə adam olmaq lazım. Adam. Adam yalan danışmamalıdır. Kişi, şey, adam yalan danışmamalıdır. Əgər sən Nəsimi Sadıqov, haradasa bizim efirdə, güya bu tutulanlar, nə bilim, 2017-ci ildə işgəncəyə məruz qalanlar arasında bir dənə xəyanətkarın olduğunu dediyini təqdim eləsən, mən Azərbaycan xalqının qarşısında üz işləyib, bu camiyədən gedəcəyəm. Gəyib özüm asacaqam. Amma dediyi sübut eləməsən, ilə İqbal Ağazadı. Sən gərək gedib özü asmağa sən bilirəm ki, cəsarətin yoxdur. O bax, bayıldə başıma gələn hadisədən sonra sən çıxıb o quzu kimi ifadə verirsən, onu da texniki imkanı dövrət edir mən xalqa. O da yoxdur, amma Azərfirdindən onu təqdim edəcəyəm. Sən o yazıq vəziyyətə düşməyin səbəbini sən özün də ala bilirsən, mən də yaxşı bilirəm. 2003-cü ilə... Sənə demişdim ki, özünü yaxşı apar. Mənə məcburlə bu şeylərin üstünü açın. Bəy, heç bu şeylərə də qayıtmağa məncə ehtiyac yoxdur. Və nəhayət, Əvəz bəy. Və nəhayət. Əvəz bəy, sizlə söhbət zamanı İqbal Ağazadənin axıda dediyi bir fikir var. Onu özünüz başa düşdünüz yoxsa yox? Hansı ifadə? Deyir ki, o da belə bir söz işlədir. Deyir, bunlar deyirlər ki, o da xəyanət olmuyor. Xəyanət olmayıb demək, işgəncə verənləri iddiam eləyib, nəcmədini gizlətməkdir. Orada xəyanət olub demək, nəzməddinin cinayəti olmaz deməkdir.
Siz nə başa düşürsünüz bu deyilənlərdən? Vallahi. Buyurun siz deyin də, mənim başım o qədər qarışdı ki, bir də onun şeyləri. Yox, sizin fikriniz qara burada deyəsən şeyləri oxuyursunuz yazılanları. İqbal bəy, mənə qulaq asın diqqətlə. Sizə qulaq asıram, amma İqbal bəy də sürəkli yazır. Deyirəm mənə diqqətlə qulaq asın Əvəz bəy. Tamam. Bir keşəkər jurnalist kimi qonağınızı hörmətli eləməyin, dinləyin məni. Əvəz bəy, mən sizə Allah eləməsin, mən sizə niyə hörmətsizlik edeyim? Qulaq asın. Əsən vətəndə dəyər dostlar. 8 dəqiqəlik çıxışında İqbal ağzında görə nə deyir? Bundan əvvəl də dəfədən deyibdi ki, bu tutulan adamlar var ha. 369-un cəlb eləyiblər, onun 105-i zorlanmışdır. Onun arasında Elmar Allahverdiyev də var, kəşfiyyatçımız. Nə bilim, bu barədə rəsmi rəylər var, nələr var. Dünən Əvəz bəylə söhbəti zamanı deyir ki, bu hadisə Nəzmədin Sadıqov tərəfindən əsl cinayətkarları gizlətmək üçün təşkil olunmuş bir hadisədir. Deməli, 8 dəqiqədə 2 dənə bir-birinə zidd. Gah deyir ki, bu tutulanlar zərər çəkmiş, indi həbs olunublar ha, bu zərər çəkənlər, işlərini görənlər. Bunlar cinayət eləməyiblər. Bunları Nəzmədin Sadıqov başqa əsl xəyanətkarı gizlətmək üçün bunu eləyib, siyahı tutub. Gah da deyir ki, yox, bunların haqqında ifadə var. 2011-2012-ci ildə. Bilirsiniz, niyə belə danışır adam? Belə ziddiyyətli 8 dəqiqənin içində. Və mən danışıram, saatlarla mən danışım, əzizən vətənlər. Mənim sözümdə bir dənə ziddə tuta bilməyəcəksiniz. Niyə? Çünki həqiqəti deyirəm. Həqiqət isə bir-birinə zidd ola bilməz. Həqiqət bir dənə olur. İkincisi olmur. Məni gecədə 4-də yuxudan qaldırsan, nə soruşsan, dediyimi təkrarlayacaq mı? Həqiqətdirsə. Yalanı isə mümkün deyil. Ona görə də dünən, əzizən vətənlər, İqbal Azadə gah deyir ki, xainlər olubdu, gah deyir olmayıbdu. Və çox özü də başa düşmədiyi bir məntiq kəşf eləyibdir. Deyir, Qurban Məmmədov onun adamları, ona görə deyirlər ki, orada heç bir xəyanət olmayıbdır. Nəzməddini müdafiə eləsinlər. Adam, biz deyirik ki, indi həbs olunan adamlar var ha, minlərlə işgəncə görən əskər və zabit var, Salih Qafarov var ha, atıb öldürüblər. Valide Harunun oğlu var ha, vəhşicəsə döyüb öldürüblər. Rəvanənin yoldaşı Rustan ki var ha, döyüb öldürüblər. Vəhşiz əsnanın 16-sında bir günə. Mən deyirəm ki, bu adamların əməlində əgər fark varsa qoyun ortağa, yoxdursa bunlar hamısı məsumdur, bunlar cinayətkar deyirlər. Bunlar buraxılmalıdır. Hə, sən bilirsən ki, orada xəyanətkar kim olub olmayıbdır. Buyur, sən də onda danış. Sən də ona kömək elə. Sən də qoşun Əvəz bəyindən, Xuralın vasitəsindən bunları ifşə eləyin. Mən bu günləri aparıram tərtər işini. Mindən zərər çəkmiş var burada. Avropa Şurası bilirsə, əzizən vətənlər artıq mərhələsi təyin elədi. Bu məsələ intensiv olaraq araşdırılacaqdır. Biləsiniz ki, mən Qoşqar vasitəsilə intensiv olaraq həm Avropa Şurası ilə, həm bu deputatları ilə, mərhələsi ilə, həm BMT-nin İnsan Hüquqları Komissarlığı ilə, həm Amnesty International ilə, Amerikada olan Freedom House ilə, hamısı ilə intensiv əlaqə sağlayırıq. Bütün məlumatları ötürəm ora. Geçdiniz. Haqq, ədalət bərpa olunacaqdır. Amma İqbal Ağazadələr özlərinin bu hərəkətləri var ha. Özlərini sadəcə olaraq məhv elədilər. Mənim ona məsləhətim hələ gec deyil. Zərrə qədər özünə hörməti qalıbdırsa, çıxıb Azərbaycan xalqından üzr istəməlidir ki, millət, mən o vaxtı səhv elədim. Məni şeytan yoldan çıxadı azdırdı, mən Xanlar Vəliyevlə Hikmət Həsənovu müdafiəyə cəhd elədim. Alınmadı, qanmadım, səhv elədim. Nə olur, bağışlayın məni. Bu xalqın ürəyi böyükdür. Çox. O geniş qabı xalqımın. Bəlkə onda ilan bağışlayar bu İqbalı. Çox təşəkkür. Yoxsa bu qaydada davam eləmək ki, yox, mən dediyim budur. Burada belədir, sonra başlayasan, özü itirəsən, gah deyəsən, olub cinayət. Orada gah olmayıbdır. Belə getməyəcəkdir. Mənə gəlir ki, əsən vətənlər, dəyəri dostlar, kimin kim olduğunu siz gözəl bilirsiniz. Mən Azad Freedom-da, yəqin ki, bu həftən sonu, gələn həftə bu həftə İlham Əslanovun rapora verişləri, gələn həftə İqbal Ağazadənin Əvəz bəyinin o söhbətini cümlə-cümlə analiz edəcəyəm. Ona qədər, Qurban bəy, ona qədər bir debat da eləyə bilərik, İqbal bəy, aramsız zəng elədi, mən çox təəssüf. İqbal bəyə dedim ki, siz gəlin, biz bunu debat kimi eləyək, mən bilirdim ki, İqbal bəyin cavab verməli olan məqamlar olacaq.
Amma bak, indi burada da sizin tərəfdarlarınız sürekli yazır ki, İqbal bəs niye gelmirsən, bəs koşulmursan. Amma İqbal bəy de indi mənə yazmışdı ki, bayaq ki, bəs Qurban deyirdi, evdən qoşulaq. Bəs nə fərqi var, mən evdəyəm, gərək studiyam, gələm. Amma bütün hallarda burada adı çəkilən adamların hamısına, həm Tamirla xanıma, həm digərlərinə cavab haqqı var. Qurban bəylə İqbal bəyin debatına bax, bu mövzularda yenə təşkil etməyə hazırıq. Buyurun bəy. Əvəz bəy, haradan qoşulmağın önəmi yox. Nə vaxt deyən deyirəm, qoşulsun, amma nağıl lələlə danışmağa mənim vaxtım yox. Sən, konkret sübut. Sənədlər deyir var əlimdə, biz o sənədin birində göstərdik. Sənədlər, ki, budur bax, həbsdə olan 30 nəfər, onun 30 lazım deyir, 20 nəfərdir 2011-də izahatı var ki, mən erməni işləmişəm. Əslində baxsaz, əzəm vətənlər, bu İqbal özünü salıb bir təliyə, cəliyə. Qurtura bilmir, başa düşür, düşür bataqlığa, anlamır ki, bataqlığa düşən adam çabalamamalıdır. Sakit gözləməyə, onun kənardan kimsə xilas eləsin. Çabaladıqca bataqlar. Siz, nəsə, o haqda danışarıq. Amma, Qurban bəy, mən icazə verin, burada bir soru qoymuşdum. Buyurun, nə suallar var, hazır buyurun. Qurban Məmmədovla razısınızmı, sorusu qoymuşdum. Deməli, indi mən o sorunu 2609 nəfər iştirak eləyib, soru da ciddi bir rəqəmdir. İndi mən onun nəticəsini gözləyirəm. Elə bu nəticədə, elə Qurban bəy, biz o vaxt ki, o yarım qalan debatda da dostum, qardaşım Zaurla biz o bir debat eləmişdik. Orada da deməli bizim sizə sonraki o müsahibələr alınmadı. Amma bizim sizə bir sualımız var idi orada. Buyurun, buyurun. Çünki, bu suallara cavab verməyə hazıram. Mənə aid suallara. Buyurun. İcazə verin, bir dənə sual verin. Bu kritik sualdır. Biz də bunu eşidəndə təəccüblənmişdik. Qoy, mən o sualı yazmışam. Buyurun, buyurun. Deməli, bu Qarabağ, biz torpaqlar işğaldan azad olunandan sonra Allah şəhidlərimizə rəhmət eləsin, Allah qazilərimizin canını sağ eləsin. Bizim o möhtəşəm ordumuzun dəmirin yumruqları sayəsində Qarabağ işğaldan azad olunandan sonra siz Putinə təşəkkür edirsiniz buna görə. Deməli, məsləhət 2020-ci ilin noyabr ayının 9-unda mən müharibənin nəticələri ilə bağlı çıxış eləmişəm, fikrimi demişəm, sözümü demişəm. O cümlədən də Putinlə bağlı ki, ən azı mani ora qədər, Şuşaya qədər mani olmadığına görə demişəm, sağ olsun. Bunu da deyəsən hələ anlamır bəzilər ki, niyə biz bu şeyləri eləyirik? Əslən vətənlər, Putin də insandır şəxs olaraq. Məsələn, ermənilərlə onun münasibəti bilsin deyə pozuldu. Ermənilər bir dənə mitin keçirdilər, başladılar Rusiyanın və Putin əleyhinə biyədə söyüşdə söyməyə. Bunu da yaydırlar qəşək. İstər istəməz, bu da insan kimi Putinə təsir eləyir. Sən də olsan prezident təsir edəcək. Mən də həmin gün, bəli, demişəm ki, bu böyük bir qələbədir, Azərbaycan dövlətinin qələbəsidir, xalqımızın qələbəsidir, Şuşaya qədər. Və daha da demişəm ki, torpaqlarımızın qalan hissəsini uruslar işğal eləyib. Mənim çıxışlarım var efirdə, problem deyil. Nə vaxt deyirsiniz, tamam. Hamısını təqdim edə bilərsiniz. Tamam. Deməli, mən nəticəni elan eləyim, əziz tamaşaçılar. Bax, İqbal bəy hələ də qoşulmaq istəyir, amma çox təəssüf, artıq bir saat yarımdan artıqdır ki, canlı yayında. Qoşulmaq istəyir, mən qoşum da onu bir dəqiqə. Mən qoşum, mənim Skype-mə zəng eləsin, qoşum onu efirə. Valla. Deyin, mənə zəng eləsin. Nəsə, artıq biz yekunlaşdırırıq, xeyli qaldıq. Bu artıq saat, deməli, Azərbaycanda 9-a gəlir. Saat yarımdan sonra. 15 dəqiqədən sonra azda firdim başlayır, amma mən yenə deyirəm, sizin xətirinizə, Xuratilinin tamaşasının xətirində. İndidən də deyirəm, mən onu təxmin eləmişdim, keşke İqbal bəy buna razılıq verəkdir, amma yenə də mən hazıram, biz ilərki zamanlarda Qurban bəylə mütləq İqbal bəyin o debatını yenə də mən çalışacağım, əgər qəbul edirsən. Mən hazır. Deməli, Qurban Məmmədovla razısınız mı? 2600-dən çox insan soruda iştirak edir, çox ciddi rəqəmdir bu. Bəli 71%, xeyr 20%, qismən razıyam 8%. Yəni, böyük əksəriyyət 71%. Amma yenə də dediyim kimi, Qurban bəylə İqbal bəyin bu məsələlər üzrə debatlarını təşkil eləməyə və nəticə üçün, Qarabağ üçün, tər-tər üçün ədaləti bərpa eləmək istiqamətində. Allah eləməsin, bir-birimizi qırmaq istiqamətində yox, buna mən çalışacağım. Qurban bəy, mən sizə çox təşəkkür edirəm. Artıq saat yarımdır. Mən təşəkkür edirəm, Əvəz bəy. İcazə verirsə, sonda bir müraciətim var, olar mı? Buyurun, buyurun.
Mən buradan İqbal Ağzadə də daxil olmaqla bütün siyasilərə, bütün ictimai siyasi xadimlərə, bütün fəallara, ziyalara müraciət edirəm. Gəlin bugünə qədər aramızda olan şəxsi incikliklər, ziddiyyətlər, mübahisələri unudaq, ən azı müvəqqət olaraq. Gəlin əl-ələ verək, tərtər məsələsində mütləq ədalətə nail olaq. Çünki tərtər məsələsi dövlətçilik məsələsidir. İnanın mənə, bugünə qədər uşaq pulundan tutmuş işsizliyə qədər. Təsəvvürsünüz, məhkəmə öz başına alan sumuş miqrasiyaya qədər. Hamısının kökündə tərtərin səbəbləri dayanır. Əgər biz tərtərə ədalət gətirsək, burada əhl olanların hamısının əlləri, barmaqları yox, biləkləri yox, başları kəsilsə, Azərbaycanın bir baxın, ordusu da, hərbi prokurorluq ləğv olunmağa kökündəyiz, prokurorluq orqanları da, məhkəmə sistemi də, məmur dövlət orqanları da kökündən təmizlənəcək. Və bu, öz arxasınca qalan bütün problemlərin həlli üçün ən azı zəmin yaradacaq. İnanın mənə, tərtər məsələsi düzgün həll olsa, Azərbaycan parlamentinin buraxılması labid olacaq. Biləcəksiniz ki, parlamentdə oturan bir çox gədələr onlarla əlbirdirlər, çətəklə onların xidmətindədirlər. Ona görə mən hamıdan xahiş edirəm. Təşəkkür edirəm. Ola bilər, kimisə mənlə münasibəti pisdir, mənim sifətimin xoşu gəlmir, səsim onu zəhləsini tökür. Ola bilər, mən bir söz demirəm. Mən ideal insan deyiləm. Azərbaycanda ən nöqsanlı və günah içində olan insan mənəm. Siz hamınız məndən yüksəkdəsiniz. Buna şübhəniz olmasın. Sizə ona görə xahiş edirəm və yalvarıram. Bu məsələ dövlətçilik məsələsidir. Kişilər, atın o şəxsi maraqlarınızı, korporativ maraqlarınızı, yerlibazlıq o heyvanı istəyirsiniz, atın kənara. Gəlin əl-ələ verin, hamımız bir nəfər kimi tərtərə ədalət şuarı ilə hazırlayaq kütləvi hərəkatı qalxaq ayağa. Ya bu rejim İlham Əliyev şəxsən bu problemi həll eləməlidir, ya da tərtər bu rejimi həll eləməlidir. Ham başının qulağını işitsin, daha belə bir şans olmayacaq. Qurban bəy, mən təşəkkür edirəm. Sizə qatılıram. Tərtərə ədalət deməliyik. Bu hadisənin üstünü açmalıyıq. Ölkənin rəhbərliyi siyasi qərar nümayiş elətdirməlidir. Bizi isə, əziz tamaşaçılar, 7000-ə qədər insan gözlədi, izlədi. Hələ də 6500 insan canlı yayındadır. Hər kəsə təşəkkür edirəm, hər kəsə bağrıma basıram. Məsələni davam etdirəcəyik tərəflərdə istəsə. Zatən hər zaman Xoral TV-nin efirində tərtər məsələsi prioritet məsələrdən biridir. 7 aydır da bunu Qurban bəy davam elətdirir. Millətin və məmləkətin naminə, ordumuzun içindəki qara əlləri kəsmək naminə bu şeyləri məncə sona çatdırmalıyıq. Sağ olun Qurban bəy, gecəniz xeyirə qalsın. Əziz tamaşaçılar, gecəniz xeyirə qalsın. Sabah canlı yayınlarımız davam edəcək. Təşəkkür edirəm. Bizi izləməyə, bəyənməyə, paylaşmağa və abunə olmağa davam edin ki, vaxtınız və vaxtımız hədər getməsin. Biləsiniz, mütləq qalib gələcək. Hər şey Azərbaycan üçün, hər şey qələbə üçün, hər şey mütləq qələbə üçün. Allah xeyrinizə rəhmət eləsin, deyir ki, vur çatlasın içində, elə bilmə ki, təksən. Yer də, göy də sənindir, Azərbaycan gəncə. Sən qalib gələcəksən. Eşq olsun, gecəniz xeyirə qalsın.